bütün dünya en güzel avtomobil yaratmaya çalışarken Kia bu avtomobilleri yarattı. Kia sizlere tam fərqli ve istənilən zövqə uygun 15 model təklif edir. Kia Motors. Heyrətləndirmək bacarığı ilə. Azərbaycanda analoğu olmayan sığorta kampaniyası start götürür. Avtomobillərin super sərfəli şərtlərlə sığortalanması, üstəlik 4 sığorta bonusu. 1. İcbari avtomobil sığortası. 2. Sürücünün və sərnişinlərin fərdi qəza sığortası. 3. Avtomobil sahiblərinin məsuliyyət sığortası. Və nəhayət, maşının 2 qat dəyərində evinizin sığortası. Bunların hamısı Beynəlxalq Sığorta Şirkətinin təqdim etdiyi AS paketində. Ekol mühəndislik xidmətləri, çirkab suların təmizlənməsi, neft ilə çirklənmiş torpaqların rekultivasiyası və remidasiyası, torpaqların profilinin çıxarılması və kimyəvi analizlərinin aparılması, neft şlamın emalı və zərərsizləşdirilməsi, ekoloji monitoring xidmətləri, yaşıllıq zolaqlarının və qazonların salınması. Ekol, təbiətə yaxın ol.
Akşamınız hayır olsun, hörmətli xanımlar və cənablar. Planet Parnyiz Baku KVN Teatrının Ağ Qara Komediya adlı yeni solo konsertinə xoş gəlmisiniz. Hamı bizdən soruşurdu, nəyə görə konsertin adını Ağ Qara Komediya qoydunuz? İş burasındadır ki, ağ və qara təkcə rəng deyil. Bu həm də rəmzi mənada işlənilən geniş bir ifadədir. Bu iki rəng həyatımız boyu daima bizimlədir. Misal üçün, gündüz və gecə, ağ və qara. Pis və yaxşı, ağ və qara. Sevinc və kədər, ağ və qara. Və nəhayət, trotuarlar, ağ və qara. Nahaq yerə zarafat etmədik. Çünki bugün ağ qaraya yumor prizmasından baxacaq. Hər il olduğu kimi teatrımız konsertini Azərbaycanın böyük oğullarına həsr edir. Planet Parnyiz Baku KVN Teatrı bu konserti gözəl insan, görkəmli siyasi və ictimai xadim, Azərbaycan Respublikası Milli Məclisinin sədrinin birinci müavini mərhum Afiyətdin Cəlilova həsr edir. Və həmişə olduğu kimi konsertimizi televiziya proqramı ilə başlayırıq. Televiziya proqramımızın ilk verilişi hamınıza tanışdı. Məsəl var, ötən günə gün çatmaz, calasan günü günə. Adətən hər günümüzün səhərini yüksək əhval ruhiyyə ilə, xoş ovqatla qarşılayıb, eləcə də yola salmalıyıq. Amma bir veriliş var ki, ona baxandan sonra adamın bütün əhvalı pozulur. Söhbət günə baxan verilişindən gedir. O verilişə dəvət olunan qonaqlar canlı efirdə biri-birilərinə ağızlarından gələni deyirlər. Dedikləri sözlərdə heç birinin boğazından keçmir. Necə deyərlər, səhər tezdən içdiyin şirin çayda olur acı. Qonaqları sakitləşdirmək mümkün olmayanda isə DJ bir ritm səsləndirir ki, gəl görəsən. Fikirləşirsən ki, düşüb ortalıqda oynayasan, yoxsa çırtlıq vurub əl çalasan. Bilmirsən bunların gününə baxasan, göydə çıxan günə baxasan, yoxsa ki, çöllükdə bitən günə baxana. Amma hər halda 100 dəfə eşitməkdənsə, bir dəfə görmək daha yaxşıdır. Beləliklə, günə baxan verilişi. Cənablar, verilişimizin aparıcısı Turan İbrahimov. Salam, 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 hörmətli tamaşaçılar. Mən nahaq yerə bu sözdən başlamadım. Sözə fikir verin. Hörmətli tamaşaçı. Yəni, hörmətli tamaşaçının pulu var və o öz özünə pul verir, yəni rüşvət verir, oğlu hörmətli. Hörmət də bildiyiniz kimi bizim qanımızdadır. Qanda bildiyiniz kimi qırmızı rəngdə olur. Amma adətən biz əsəbləşəndə, hirslənəndə bizim qanımız qapqara olur. Xüsusən də mənim verişimdən sonra hamının qanı qapqara olur. Qara qırmızı, qara qırmızı. Qırmızı rəng ümumiyyətlə çox gözəl rəngdir və bu rəngə çox gözəl, bu qırmızı rəngə çox gözəl məşhur mahnılar həsr ediblər. Misal üçün, mavi, mavi, mas, mavi. Belə də mahnı olar. Vaxt var idi, bizim çox gözəl mahnılarımız var idi. Misal üçün, Niyamətli Musayev mahnısı Every night in my dream, I see you, I feel you. Sözə fikir verin, I feel you. Yəni, fil ölü və bastırmazdan əvvəl onu yumaq lazımdır. I feel you. Amma mən başa düşə bilmərəm, bu boyda heyvanı necə bastırmaq olar? Başa düşdüyüm ki, mənim dediklərimi heç kəs başa düşmədi. Ümumiyyətlə, mənim dediklərimi heç vaxt başa düşmək olmaz. Heç də kimsə mənim dediklərimi başa düşdüysə, qoy mənə də başa salsın ki, mən öz dediklərimi necə başa düşüm. Çox gözəl, çox gözəl və mən sizə bizim hörmətli qonaqlarımızı təqdim eləmək istəyirəm. Əziz tamaşaçılar, diqqətlə qulaq asın. Birinci qonağımız təqəyyüdçü Səfurə nənədir. Səfurə nənə, probleminiz nədir? İlk növbədə onu demək istəyirəm ki, probleminizi deməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin, çünki bizə 9 milyonluq Azərbaycan xalqı baxır. Deməli, 98-ci ilin yanvarında... Səfurə nənə demək istəyir ki, 98-ci ilin yanvarında o böyük bir problemi rastlaşmışdı. Və o indi bu problem haqqında bizə ətraflı söhbət eləyəcək. Buyurun. Abala, imkan... İmkan verin, mən də ağzımı açım da. Səhərdə mikrofonu almışsınız, əlinizə qoymursunuz söhbət eləyim. Buyurun, probleminiz nədir? Mənim ərim ölüb. Səfurə nənənin əri ölüb. Kardeşim öldü. Sonra kardeşi öldü.
Sonra. Sonra evim yandı. Eşi senden de öyleyim. Sonra hansı mahnı gelir? Çok güzel. Safran Hanım, biz bu söhbətə qayıdacağıq. İndi isə əziz tamaşaçılar, mən sizə ikinci qonağımı təqdim eləmək istəyirəm. Şeirə diqqətlə qulaq asın. Dərsə gedən bir uşaq çıxdı buz üstə qoçaq. Uşaq durub nə elədi? Buza belə söylədi. Bu məşhur şeiri biz hamımız uşaqlıqdan bilirik və biz sizə sürpriz hazırlamışıq. Biz həmin şeirin baş qəhrəmanını, yəni həmin o uşağı tapıb studiyamıza gətirmişik. Düzdür, o uşağın artıq 95 yaşı var. Qarşılayın, sosialist əməyi qəhrəmanı, 95 yaşlı ağsaqqalımız İskəndər kişi. İskəndər kişi, mən bu şeiri diqqətlə oxudum. Bilirsiniz, burada çoxlu yalan faktlarla rastlaşdım mən. Baxın, dərsə gedən bir uşaq, düzün deyin, siz həmin gün hara gedirdiniz? Ay bala, həmin gün... Eşitdiniz, incə bu aqsaqal kişi boynuna aldı ki, həmin gün o dərsə yox, qumar oynamağa gedirdi. Deməli, şeir belə başlamalıdır. Qumara gedən bir uşaq, dostlarınız var? İki dostum var. Deməli, qumara gedən üç uşaq, çıxdı buz üstə qoçaq. Yalan, yenə də yalan. Qumar vaxtı buz üstə çıxmaq olar. Bilirsiniz. Bilirəm. Çıxdı tuz üstə qoçaq. Ay qoca kəftar, sən kimi aldadırsan? Çıxdı tuz üstə qoçaq, boynu bağlı ki, çıxdı tuz üstə bıçaq. Ay ürəyim. Özü də tuz ürəyidir bu aziz tamaşaçılar. Tuz ürəy. Dostu bıçaqlayandan sonra nə oldu? Sürüşdü birdən-birə. Dəydi üz üstə yerə. Meyit dəydi üz üstə yerə aziz tamaşaçılar. Qatil, cani, sən kimi cinayətkarlar bu cəmiyyətdə niyə yaşayır? Yaxşı, davam edək. Uşaq durub nə elədi? Bilmirəm. Uşaq durub nə elədi? Buza belə söylədi. Bu insan buzla danışır. Ha, normal insan da buzla danışar, ha? Yaxşı, tutaq ki, sənin bomba kayfın var idi. Buza nə dedin? Nə dedin buza? Sən nə yamansan, abuz? Adam yıxansan, abuz? Hay cəmat, bu insan buza adam yıxan deyir. Ay kişi, adamın evini yıxar zərzələ, qasırğa, fırtına, uzaq başı nalogovu. Neyse, mən sənə sübut elədim ki, sən yalancısan. Dur, dur, çıx bayra, boşalt studiyanı. Boşalt studiyanı sənə deyirəm, çıx bayra. Çıx bayra. Bu bizim hörmətli aqsaqqalımız. Sosial zəmiyyə qəhrəmanı İskəndər kişidir. Böyüklərə hörmət etməyi unutmayın, əziz tamaşaçılar. Və keçirik üçüncü qonağımıza. Üçüncü qonağımız Yaponiyalı aqsaqqal Sensei Hasimoto'dur. Buyurun, Sensei. Os televiziya tamaşaçıları... Os Safura xanım, os Duran. Bu gözəl notda verilişimiz sona çatır. Sağ olun, gələn görüşlərə dək. Deyirlər, çox gəzib dolaşan çox da bilər. Söhbət səyyah verilişindən gedir. Verilişin qəhrəmanı yolçu yolda gərək deyib düzəlir yola. Mikrofonu kiməsə uzatmaq ümidi ilə tək bir kəndin sakinindən bir söz eşidib çatdırsın sizə. Hara getdiyini, niyə getdiyini, nə etdiyini heç özü də bilmir. Özü bilmir deyə çarəsiz tamaşaçılarda bu gedişdən bir xəbər qalırlar. Amma illər olub ki, Kalum kimi bir səyyah səyahətə çıxıb, özü də bilmədən Amerikanı kəşf eləyib. Onun bu cəsarəti tarixlərə, yaddaşlara yazılıb. Eləcə də səyyah Magellan. Düzdür, bizim indiki zamanəmizdə ayaq izi görməyən ən yüksək dağın zirvəsinə Azərbaycan bayrağını sancan igid oğullarımız da var. Bu da bir hünərdir. O ki, qaldı səyyah verilişinə, biz sizə hər şeyi təfərrüatı ilə göstərəcəyik. Beləliklə, səyyah verilişi! Salam, bu vaxtınız xeyr. Gördüyünüz kimi, yenə də mən, Səbuhi, səyyah verilişi ilə Azərbaycanı qarış-qarış gəzirik. Gördüyünüz kimi, biz artıq Bakıdan çıxmışıq. Gördüyünüz kimi, yoldayıq. Və gördüyünüz kimi yaxınlaşırıq bu yolun qırağında oturan aqsaqqala. Salam, aqsaqqal. Aleyküm əssalam. Burada nə edirsən, aqsaqqal? Heç abala, oturmuşam burada, gəlib gedənlərin giz-giz suallarına cavab verirəm. Nə yaxşı, onda mənim də sənə bir-iki sualım var. De görüm, kəndinizdə neçə nəfər yaşayır? İki nəfər abala.
O boyda kənddə iki nəfər yaşayır. Hə, bala, elədir. Yaşayan iki nəfərdir. Uçaskov ilə bələdiyə. Qalanları da ki, sürünür. Aqsaqqal, çıxmışıq gəzməyə. De görüm, ölkəmizin görməli, gəzməli yerləri haradır? Hə, deməli, görməli, gəzməli yerlər. Bax, o gördüyün qayıp postudur, qayıp postu. Çünki onları görməsən, Azərbaycanı gəzə bilməzsən, bala. Aqsaqqa, başımı ağrıtmadım ki. Hələ yox, bala, amma dediyimi televizorda göstərsən, başım yaman ağrıyacaq. Yaxşı, sağ ol, Aqsaqqal, mən getdim. Sağ ol. Əz tamaşaçılar, gördüyünüz kimi biz gəlib çatdıq Şirval zonasında yerləşən Mırtabat kəndinə. Və gördüyünüz kimi mən yaxınlaşıram Aqsaqqallara. Aqsaqqal, kəndinizin adı niyə Mırtabatdır? Hə, çünki səhərdən axşama kimi mırtdaşırıq. Bəs o kətlərin adı nədir? Hə, bax, o yuxarıdakı kəndin adı aşağı paradoksdur. O aşağıdakı kəndin adı yuxarı paradoks. Belə niyə Aqsaqqal? Paradoksdur da. Aqsaqqal, bəs bunlar kimdir? Hə, bax, bu bizim kəndimizin fəxridir. Bu, özünüzü təqdim edin. Fəxri. O da mənim xalam oğludur, gəl bura xala oğlu. Adı İmkandır. İmkan. Gələ bunu cır. İmkan cırır da. Aqsaqqal, deyirlər ki, Qəbələ RLS-nin radiasiyası ən çox sizin Mırtabat kəndinə təsir edir. Düz deyirlər? Hə, düz demirlər. Ümumiyyətlə, bizim kətdə radiasiya adında şey yoxdur. Yaxşı, sağ ol, biz getdik. Hə, əziz tamaşaçılar, gördüyünüz kimi biz gəlib çatdıq Oğuz'a. Gördüyünüz kimi burada toydur, bəh, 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 bəh. Və gördüyünüz kimi mən yaxınlaşıram Aqsaqqala. Salam Aqsaqqal. Kimin toydur? Nəvəmin toydu, ay bala. Bəh, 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 gördüyünüz kimi mən Aqsaqqaldan soruşdum kimin toydu və gördüyünüz kimi o dedi ki, nəvəmin toydu. Gördüyünüz kimi, əziz tamaşaçılar, toy artıq qutarıb və gördüyünüz kimi bəylə gəlin gedirlər evlərinə və gördüyünüz kimi mən də gedirəm onlarla evlərinə. Gördüyünüz kimi bəy pencəyini çıxarıb gəlinə yox, mənə yaxınlaşır. Aki, aki, neynirsən? Görmədiyiniz kimi bəy məni vurdu. Gördüyünüz kimi mən qaçmaq istəyirəm, amma bəy məni buraxmır. Aa, bu nədir? Gördüyünüz kimi bəyin əlində iti bir bıçaq var. Nə yaxşı ki, görmürsünüz, o məni hardan vurmaq istəyir. Sağ olun. Təşəkkür edirəm sizə. Aziz tamaşaçılar. Gördüyünüz kimi, biz yavaş-yavaş gəlib çatdıq Bərdəyə. Salam, Aqsaqqal. Ay, əleyküm, əsalam. Nə olub? Niyə keyfin yoxdur? Qardaşım ölüb. Ay, Allah ona rəhmət eləsin. Neçə yaşı var idi? 95. Ay, maşallah, 100 yaşlı görəsiniz. Nədən öldü? Əşi, heç nə. Gecə yatdı, səhər durmadı. Durmadı? Yox. Durğuzardınız da ona görə öldü də. Yaxşı, mən gedirəm. Allah rəhmət eləsin. Sənin üçün oxusun, Aqsaqqal. Əziz tamaşaçılar, gördüyünüz kimi biz gəzə-gəzə gəlib çatdıq Naxçıvana və mən yaxınlaşıram Aqsaqqala. Salam, Aqsaqqal. Salam, qardaş. Naxçıvana xoş gəlmişsən. Aqsaqqal, sənin saqqalın qaradır. Bəs niyə sən Aqsaqqal deyil? Əsabuhi, sən də efirdə ağzına gələni danışırsan. Bəs sən onda niyə telə aparıcı deyirlər, hə? Sağ olun, sizə təşəkkür eləyirəm. Sən mənə heç deyilməzsən, hə? Yaxşı, gedək sənə şəhərimizi göstərir. Gələn dəfə, Aqsaqqal, mən getməliyəm. Əz tamaşaçılar, axırda gördüyünüz kimi biz gəlib çatdıq Bakıya və mən yaxınlaşıram yerli sakinə. Aqsaqqal, siz əsl bakılısınız? Hə də o bən. Bakı bizim şəhərimizdə, qardaş. Gedək sənə şəhərimizi göstərim. Gedək! Sən elə bilirsin ki, Bakı sizin şəhərdir.
biri. Bildiğiniz kimi Azərbaycanımızın gözəl adət ənənələrindən biri də toydur. Deyirəm, vaxt var idi. Qız toyu ayrı, oğlan toyu ayrı olardı. Düzdür, bu dəb bizim bəzi regionlarda qalsa da, amma çox yerlərdə bilinmir ki, həri nə vaxtı oldu, üzüyü nə vaxt taxıldı, paltar kəsti harda oldu, xına yaxdı da xına kimə yaxıldı, harda yaxıldı. Bir də görürsən, dəvətnamələr paylandı, hansısa şadlıq sarayında toydu. 3-4 saat üçün süfrəyə dünyanın bütün naz-neyməti düzülür. Toya gələnlər də nəyin bahasını olursa olsun, kirayədən, qonum-qonşudan, tanış-bilişdən pal-paltar qır-qızıl alıb giyinib gəlirlər ki, düşmən gözü çıxardıb bir-birlərinə acıq versinlər. Ev yiyəsi də istəyir toyunda ən xod gedən, ən məşhur müğənni oxusun. Müğənnilərin çoxunun da səsi yox, amma pulu çox. Ev yiyəsi üst tutur toylar kraliçasına. Onların da səsi bu qulaqdan girir, o biri qulaqdan... Yox, çıxmır, elə burada qalır. Bəy gəlinsiz, yiyib içməksiz, şabaşsız, ac qarnına quru-quru qurbanın olum o qədər oxuyurlar ki, ciyərlərində hava da qalmır. SMS-SMS ardıyacam. Münsiflərdən tərif-tərif ardıyacan elə gəlir ki, az qalır ki, ekran qarşısında əyləşib çaşıb deyəsən ki, xoşbəxt olsunlar, qoşa qarılsınlar. Amma arada isə nə var, nə yox, indi baxandan sonra görəcəksiniz. Beləliklə, Toylar Kraliçası! Hər vaxtınız xeyir, əziz dostlar. Adı Toylar Kraliçasına baxır sizə. Mən də onun aparıcısı Alpa Çina. Adı zarafat edirəm. Sadəcə Alpa. Bu günləri Toylar Kraliçasının finalıdır. Rəhmana salam. Və mən bura bizim gözəl, göyçək, nərmənazi müğənnilərimizi dəvət edirəm. Qarşılıq xanımlarımızı, faciə, bədbəxt qızı... Və ifritə köpək qızı. Can, ey can, ada, qurban olaram atlar buza. Ada, bunları hardan almışsınız? Vasmoyun bazarından? Ada, lap yadımdan çıxmışdı. Bizim münsiflərimiz, həmişə cavan, dəf kimi müğənni Teymur əmim. Can, oy, və görkəmli incəsənət xadim. Peşəkar müğənni, dahi qarifeyimiz, canlı əfsanə. Ada, üzr istəyirəm, ada lap yadından çıxmışdı. O bu günləri gəlməyir. Zato, Əli Mirəliyev gəlir. Atsina! Aha. Ola mən canlı əfsanə döyləm, hə? Ola mən canlı əfsanə döyləm? Düzdür də mən canlı əfsanə döyləmişim. Sən də Çina qildirimi apardısan. Yox, hə? Əli, mədəyin Çina. Əli, bəsdir də, gəl qızlara baxaq. Əmi, utanmırsan? 150 yaşım var, Allah, deyirsən, gəl qızlara baxaq. Yox, bir qızları aparaq. Əmi canı əla fikirdi. Qəti qorxusu yoxdur. Əmi can, onlar hamısı düzələn şeylərdir. Gəlin, indi keçək əsas məsələyə. Sözü verək bizim müğənnilərimizə. Birinci buyursun, faciə, bədbəxt qızı. Cani, jivo yoxuyacaqsən? Ya, canlı. Axşam üstü bulaq başında inək sağmışam. Sən necə? Ay, dağdan düşüb piramoy Bakıya gəlmişəm. İndi mən sizə söyləyim, böyük səhniyə necə gəlmişəm. Ey, bir gün kəndimizə bir pirdüsür gəldi. Həlaçı! Şov biznes üçün o mega astar seçdi.
Ey bütün kendimizin içinden. Adı bütün kendin içinden tekçe, tekçe beni seçti. Elacı. Beni, beni, beni seçti. Soran, soran Pirdüsür'ün köməkçisi, o da beni seçti. Seçtiler, seçtiler, seçtiler. Yorulmayasan canik, əlacı. Adı seçtiler, seçtiler, seçtiler. Bax beləcə, bax beləcə böyük səhniyə gətirdilər. Sevirəm çəməndə, həm də meşədə, qaranlıq liflərdə, düboy yerlərdə. Telefona çək məni, tez ol çək məni. Soram internetdə yerləşdir məni. Əlacı, harada yerləşdir internetdə? Ada Rəhman tez interneti qoş. İndi isə sözü verirəm İfritə, köpək qızına. Buyur İfi, söz sən. Yara bau da bau da bau da bau da boy yo. Yara bau da bau. Yara bau da bau. Yara bau da bau da bau. Aman. Narkoman aman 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 aman. Da boy yo. Aman, aman ya. Badamlı, badamlı bir daha. Badamlı. Ada, ada Rəhman bundakı suçnəkə bax, heç, heç, heç. Ya, ya. O, gözlər kimi. Qara, yenə bu səhər Günəş nur yerə ələr Bir təzən ağıl Başlar dünya, oyanay əclaf, oyan Seyyah, oyandı, seyyah Yələ bau da bau da bau Bana kimdir bu zəng eləyən? Alo, alo, alo Polifoniyadır, heyecan, heyecan Salam, İfritə xanımdır. Bəli, bəli, mənəm. Biz sizi toya çağırmaq istəyirik. Lap yaxşı. Toya neçiyə gəlirsiniz? Ya! Ada, ada Rəhman bunun quluşu tildəşilib ki. Silikonu vurmuşam bədənin hər yerinə Silikonu vurmuşam gözümə və dodağıma Mən gülən gülüzüm, belə heç zaman solmaz Mənim kimi gözəli belə sevməmək olmaz Əlaçı Əlaçı, əlaçı canik, super, əla Bura bak Diyorum Bəs mahnı oxumayacaqsən bugün bizim üçün? Əlaçı, indi mən sözü vermək istəyirəm bizim profesionallara. Amma əvvəlcə görək Teymur əmi ilə Əlimir Əliyev nə deyir? Ala, Tina! Aha. Ala, bura bax, sən, sən Tina deyilsən, ha? Baxa. Sən, sən, ala, bilsən nə var? Mən zarafat eləyə bilmirəm, özüm də Stavetskdə böyümüşəm. Sən özləmsə durub çırparam, sən də Rəhmandır. Ala, Rəhman. Ala, buna bax, ala bizi çırpmaq istəyir. Ada Rəhman hara getir, bəyək burada idin axı. Əmi canı, əmi canı qəti qorxusu yoxdur. Əmi canı, oradan qorxusu yoxdur ha. Deyirəm, bəs sən nə deyə bilərsən bizim bu maskalarımız haqqında? Atalar yaxşı deyib. Gözəlliyi 10-dur, 9-u silikondur. Gözəl sözlərdir əmi can. İndi isə qayıdaq müsabiqəmizə, sözü verirəm yenidən faciəyə, buyur. Bir dəqiqə.
Aha. Mənim SMS nömrəm 65-65-dir. Əlacı. Səs gözləyirəm Şamaxıdan, Şahbuzdan, Şirvandan, Şəkidən, Şri Lankadan, Şotlandiyadan, Şimon Perisdən, Jack Şirakdan, Andrey Şevçenkadan, Şakiradan, Stilistdən, Şəngülün Şüngülün qərdəşlərindən, bütün Bakının şimpanzelərindən. Şir, mənə SMS göndərməsin, çünki o ərmənidir. Amma Faziye, bu nə danışırsan? Şri Lanka, Şirvan, o sı yox, sı! Sı demək lazımdır. Get dansığımı üzrə sonra efirə çıxarsan. Faciye kızım, sən əliyə diqqətlə qulaq as. Çünki səndən başqa ona heç kəs qulaq asmır. Əmi, deyəsən sən mən dəffə dolamısın ha. Adəb onlar necə mehribandılar. Əlacı, sözü verirəm indi ifritiyə. İfi buyur, müraciət elə. Mən heç kəsinə SMS gözləmirəm. Ümumiyyətlə, mənim üçün birinci yerdə mənim ailəmdir. Mənim çox namuslu və qeyriyyətlərim var. Yalan deyirəmsə, bax, bu gözəl səsim batsın. 7 dəfə ərdə olmuşam, amma bunun kimi namuslu qeyriyyətlərim olmayıb. Çox diqqətçil adamdır. Səhər saat 9-da gətirir məni studiyaya, işə. Gecə saat 3-də də saunadan aparır məni evə. Tərtəmiz də, hə? Əlacı. Bir daha geciksəm, başıma oyun açar. Rəqqasədir yalan deyən. Bunun böyük-böyük danışmağına bax. Ağız! Ağız hamı bilir ki, sənin 7-ci ərin mənim 12-ci ərim olub. Özü də gəmidə işləyib. Gəmidə? Hə. Elə özün də gəmi boydasan. Qızlar, gəmi canı qəti qorxusu yoxdur. Ağız, mənim gəmi. Əri. Zato məndə hər şey təbiidir. Məndə nədir? Məndə təbiidir. Ada Rəhman bu ürəyi partladı ki. Gəlmisən, bəyə qaldıydın. Ay, İfritə. Sovet qızə, bir dənə yaxşı vulkanizator işik var. Gəs dən yamaq vursun. Ada, ləhlülili. Ada necə gülməlidir? Gül də. Bir dənə gitarını qıdıqla məni, necə Sovet qızə, nə? Yox, əlaçı. Buyurun, xanımlar, yenidən söz sizindir. Bacasına kim istəyir? Mən bu mahnını İki gözəl bacılarıma həsr edirəm. Olar. İkisi bir zonda yatan gözəllər, İkisi bir zonda yatan gözəllər, Şenski kalonda yatan gözəllər, Qonşuya qızıl atan gözəllər. Ay yotdu, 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 Görək kim kimi yotdu, Toyda dava düşəndə, Görək kim kimi yotdu. Aman polis, tutma məni, Mən bu barın agülüm maralıyam. Bilmədim, bilmədim, mən bilmədim, bilmədim Kimdən oğlum olubdur, hardan biləydim Cəmilə oğlum Cəmilə, transistit balam mənim Cəmilə mənim kələrim, boyu mən yerə soxulmuş Gripindən, vallah öləcəksən Toylar kraliçasını görməyəcəksən Quşlar, quşlar, nə gözəl oxuyur, nə gözəl oxuyur Çuşka muşkalar, bozbaş manıslar Gəlib esnadaya bizim kəndimiz, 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 kəndimiz Əlaçı və Toylar Kraliçasının qalibi Faciye Bədbəxt qızı seçildi. Əmi, burada deyirlər bax, Bədbəxt estradımızın başına Faciye gəldi. Əmi canı, qəti qorxusu yoxdur. Növbəti səhnəciyimiz xəbərlər informasiya buraxılışıdır. Bəzən xəbərlərə baxanda adama elə gəlir ki, əyləncəli bir proqrama baxırsan. Bugün Yasamal və Səbail rayonlarında yanğın baş vermişdi. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində işləyən fəhlələr isə ağır xəsarət alaraq reanimasiya şöbəsinə köçürülmüşdülər. Aparıcının üzündəki ifadə, gözlərindəki gülüş heç bilmirsən nəyə işarədir. Bir də xəbərlərdə idman və hava haqqında məlumata da yer ayrılır. Hamımız hava haqqında məlumata diqqətlə qulaq asırıq ki, sabahki planlarımız pozulmasın. Deyirlər gün çıxacaq,
amma külək əsir. Yağış əvəzinə də qar yağır. Şap elə bilir şubdadır, şub elə bilir şapdadır. Neyniyəsən, təbiətə də etibar yoxdur, qalırsan belə. Bunlar bir yana, deyirəm, təki xəbərlərdə bədbin informasiyalar azalsın. O gün olsun ki, tezliklə xəbərlərdə Azərbaycanımızın qalibiyyət xəbərini eşidə, inşallah. Beləliklə, xəbərlər informasiya buraxılışı. Salam, xəbərlərə baxırsınız. Günün baş xəbərləri. Xaçmaz rayonunda bələdiyyə seçkiləri özünə məxsus tərzdə keçmişdir. O, əkil-bəkil quş idi. Divara qonmuş idi. Getdim onu tutmağa, o məni tutmuş idi. Təbrik edirəm, siz bələdiyyə seçildiniz. Sensasiya. Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama Azərbaycanın Tovuz rayonuna səfər etmişdi. Yerli əhali qonağı böyük ehtiramla qarşıladı. Oh, Saz! It's very good! Fantastic! Futbol üzrə milli yığmamızın baş məşqçisi Bertie Fox məşqləri yeni üslubla keçirir. İndi isə daha ətraflı. Qusar rayonunun Cangardaş kəndinə nəhayət ki, maviz qaz verilib. Hadisə yerindən xüsusi müxbirimiz xəbər verir. Cangardaş kəndi sevinir. Nəhayət ki, bura mavi qaz verildi. Amma narazı olanlar da var. Siz nədən narazısınız? Cangardaş, hər yerə normal qaz verirlər. Bizə isə nədənsə mavi qaz veriblər. Bu mavi qaz kəndimizə gələndən bütün toyuq cücələri yoldan çıxardı. Xoruzlar dimdiyinə pomada çəkib sığa taxırlar. Toyuqlara yaxın durmurlar. İmutasiya xəstələt qalmışıq, can. Əvvəllər quş qırpı var idi. İndi də bu mavi qaza görə quş spid olacaq. Mən xahiş edirəm, bu mavi qazı yollayın Avropaya. Bizə natural qaz verin. Nəzərə alarıq. Sosial mövzunu davam edək. Adətən kimsə uzaq yola çıxanda onun dalınca su atırlar. Əhmədildə bu adətə yalnız axşam saat 7-dən saat 10-a qədər riayət edirlər. Yeri gəlmişkən, bəstəkar Tofiq Quliyev Bakı Gözəl Şəhər mahnısını yazanda bilmirdi ki, yeni Yasamal qəsəbəsi tikiləcək. 8-ci kilometr qəsəbəsində yeni körpü açılmışdı. Hal-hazırda xüsusi müxbirimizlə canlı əlaqə yaradırıq. Salam, Aslan. Əleyküm əsalam, Azər. Bu kimdir efir vaxtı zəng eləyir? Bəli, eşidirəm. Bugün 8-ci kilometr qəsəbəsində yeni körpü istifadəyə verildi. Ola bilməz, dissənə. Bəli, bəli, gördüyünüz kimi burada çoxlu adamlar var. Qızlar olacaq. İnsanların arasında qızlar da var, uşaqlar da. Bir dəqiqə deyən, sən dəlisən la. Başa bilirsən, kimlə danışırsan sən? Üzr istəyirəm, Azər. Bura bax, sən mənə bir də zəng eləmə, sağ ol. Üzr istəyirik, Aslan, eşidirik sizi. Aslan, texniki səbəblərə görə müxbirimizlə əlaqə kəsildi. Xəbərlərimiz davam edir. Dünən Bakıda heyvanların qorunması cəmiyyəti açılmışdı. Açılışda 15 qoyun qurban kəsilmişdi. Son zamanlar Bakı metrosunda güclü inkişaf gedir. Bununla əlaqədar verilişimizin qonağı Bakı metropolitenin rəisi Tağı Əhmədovdur. Xoş gəlmişsiniz, Tağı müəllim. Bu yaxınlarda İçəri Şəhər stansiyasının girişi yenidən qurulub və artıq giriş şüşəli piramida formasındadır. Amma ilk yağışdan sonra həmin piramida dammağa başladı. Niyə? Mən eksklüziv olaraq bildirmək istəyirəm ki, piramidanın dammağı əvvəlcədən planlaşdırılmışdı. Nəzərə alsaq ki, metro sərnişinlərinin əksəriyyəti ayda bir dəfə çimir. Biz onları əvvəlcə çimizdiririk, ondan sonra metroya buraxırıq. Necə deyərlər,
15 kafiye hem hamam hem de metro. ...15 kepi demişken, niye gidiş hakkı birdenbire 5 kepiden 15 kepiye kalktı? Bilirsiniz, bu tendansiya dünyanın her bir yerinde müşahide olunur. Bildiğiniz gibi dünya pazarında neftin kıymeti birdenbire kalktı. Biz de buna göre metroda gidiş hakkını 5 kepiden 15 kepiye kaldırdık. Tağım elim, axı qatarlar benzinle işlemir. Doğrudan değilsin. Şoförün texnikasına bak. Növbəti sualım. Bəs bunlar nədir? Ordunla işləyirmiş. Mən onu sonra obsledovat eləyərəm. Növbəti sualım. Yeni stansiyaların açılışı nəzərdə tutulubmu? Təbii ki, nəzərdə tutulub. Bu yaxınlarda biz Qazaxda yeni stansiyasını açacağız. Çox gözəl. Bəs Qazax stansiyası Bakı metrosunun hansı xətti ilə birləşəcək? Heç bir xətlə birləşməyəcək, elə belə tikəcək, qoy qalsın. Ruslar demişkən, Naskvi açıq sluçı. Tağım əlim, ümumiyyətlə bu yeni stansiyaları necə açırsınız? Çox asan. Demək, elə bu yaxınlarda bizim bir sərxoş maşinistimiz Sükan arxasında yataraq iki yeni stansiya açmışdır. Sağ olsun. Və sonda, metronun qiyməti 15 qəpik olandan sonra cəmaat şikayət edirdi. Çünki 1 manatlıq karta cəmi 6 gediş yükləmək olurdu. Bu da 90 qəpik eləyir. Belə çıxır ki, qalan 10 qəpiyi metro yeyir. Bilirsiniz, bizə mi şükür, metro 10 qəpik yeyir. Siz gedin baxın şəhər qayısına, gedin baxın Vaynakamata, Tamojniya. Belə danışmarsınız. Nə cızıldıyırsan burada? Tağım əlim, bəs metro işçilərindən nə danışa bilərsiniz? Biz bayaqdan burada kosmonavtlardan danışırıq. Bilirsiniz, dünyada ən utancaq peşə sahibləri elə metro işçiləridir. Niyə? Çünki onlar hər gün utandığından yerə girirlər. Çox sağ olun, Tağım əlim. Gələn görüşlərə dək. Sağ olun, Tağım əlim. Gedə bilərsiniz, Tağım əlim. Qaplar bağlanır. Növbəti stansiya yaxşı yol. Sağ olun. Davam edək, mədəniyyət xəbərləri. Barmaqları qapı arasında qalan Əbdül kişi Muğam müsabiqəsinin qalibi oldu. Mövzunu davam edirəm. Yeni ildə bəzi insanlar yolka ağacının başına ulduz taxmağı düzgün başa düşməyib, bir neçə estrada ulduzlarına ağır xəsarət yetirmişlər. İdman xəbərləri. Şahmatçımız Teymur Rəcəbov sonuncu oyunun 23-cü gedişində piyadanı vurmuşdu. Hadisə yerinə dərhal dövlət yol polis əməkdaşları gəlmişdi. Daha bir xəbər, hal-hazırda Azərrel voleybol komandası növbəti görüşünü keçirir. Gördüyünüz kimi, komandanın baş məşqçisi Faiq Qarayev çox həyəcanlıdır. Blockstar! Rugi! Blockstar! Blockstar, кому го? Таймо, девушки сюда. Быстро, быстро. Оп, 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 оп. Тарасенко, где Тарасенко? Девочки, кто так играет? Кто так принимает? Кто так подает? Последний раз показываю. Берешь мяч, подбрасываешь воздух. И в воздухе Каратенко, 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 Каратенко. Все, очень просто. Давайте выходим, играем, выигрываем. Давайте пошли. Быстро. Оп, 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 оп. Каратенко, где Каратенко? Каратенко, Каратенко, Каратенко моя. Иди сюда, иди сюда, иди. А
Əziz tamaşaçılar, bu dəqiqəyə aldığımız son məlumata görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Rusiya prezidenti Dmitri Medvedev və Ermənistan prezidenti Serj Sarkisyanla üç tərəfli görüş keçirir. Görüşdən canlı bağlantı yaradırıq. Görüşün sonunda xatirə şəkli çəkildi. Cavan nəsli, gənc aktyorlarımızı xahiş edirəm, alqışlayasınız. İbrahim və Süleyman. Yaxşı bəsdir, gedə bilərsiniz. Və nəhayət, gəldi çıxdıq televiziya proqramımızın sonuna. Başa düşdüyünüz kimi söhbət xüsusi reportajdan gedir. Hər xüsusi reportajda biz sizə siyasət aləmində baş verən maraqlı məqamları təqdim edirik. Amma bir məsələ var. Biz aktyorların pərdə arxası, gizli söhbətləri olduğu kimi, siyasətçilərin də bir çox gizli sirləri olur. Bəzən isə dövlət məmurlarının adi vətəndaşlarla ünsiyyəti hər birimizə xoş təsir bağışlayır. Dövlət tədbirləri isə bizim paytaxtda Bakı Şəhər İcra Hakimiyyətinin təşəbbüsü ilə tez-tez keçirilir. Elə bu ildə Milli Parkda Novruz şənliyi çox böyük təntənə ilə qeyd olundu. Diqqət! Beləliklə, Moskva şəhərinin meri Yuri Mikhailovich Lushkov Bakıda keçirilən Novruz şənliyinə təşrif buyurub. Onu qarşılayırlar Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abutalıbov və Azərbaycan Hava Yolları Dövlət Konserninin baş direktoru Cahangir Əskərov. Salam Hacıbala müəllim. Əleyküm salam. Novruz bayramınız mübarək. Sizlə belə. Bəs Yuri Mikhailovich Lushkov hardadır? Harda olsa indi gələr. Qıstaç Hacıbala müəllim, siz bilmək rus dilini? Əlbəttə ki, bilmək. Necə ki, siz Azərbaycanca danışırsınız, mən də elə Rusça danışıram. Bu, onda deyin görək, Daragoy Yuri Mikhailovich, Azərbaycanca necədir? Çox asan. Daragoy Yuri Mikhailovich. Yəni, bahalı Yuri Mikhailovich. Yox, Hacıbala müəllim, gəlin eləyək belə. Siz Azərbaycanca danışmaq, mən rus dilinə tərcümə eləmək. Zamiotuna, brat. Aha, bu da Yuri Mikhailovich. Здравствуйте. Здравствуйте. Как вам Баку, Юрий Михайлович? Замечательно. Как будто из Москвы не уезжал. Везде пробки, везде стройки и везде азербайджанцы. А вообще Москва и Баку очень разные. Вот у нас, например, много парков. У нас тоже много парков. А мы за один год положили асфальт на 100 улиц Москвы. А мы на одну улицу 100 раз асфальт положили. А тогда мягкая кишка. У нас в Москве 3 месяца идет снег, так мы его за один день убираем. А у нас один день идет снег, так мы его за 3 месяца убираем. А у нас в Москве лужники. А у нас, когда пойдет дождь, весь город лужники. Хадибала мэллим, ну мэн тэрджмэйлиир. Ошибись, дэка дьяна. Кстати, как ваш праздник называется? Новрус. А что такое Новрус? Новрус. Я не новый русский.
köz-kösa gəlsənə, gəlib salam versənə, çömçəni doldursana, kösəni yola salsana. A это кто такой? Это кесел. А что такое кечел? Кечел – азербайджанский национальный скинхед. Hacıbala müəllim, siz Azərbaycanca danışmaq, mən rus dilinə tərcümə eləmək. Yaxşı tərcümə edin. Əziz Yuri Mikhailovic. Dragoy Yuri Mikhailovic. Hərçən ki, Bakıya pənah gətirib təşrif buyurmuşuz, tərəddüd etmədən bütün labüd işlərinin çözülməsi bizim üçün zəruridir. Дайдин, гонарман, тэк гэзмэй сирсис, да? А что он сказал, я не понял. Да его весь город не понимает. Дорогой Гаджибала Малим, вы лучше расскажите мне об этом празднике побольше. Новрус цох гёзэль байрамды. Новрус очень хороший праздник. Адэте Новрус байрамында хэр бир азербайджанлы өз эвинде сэмэни етиштирир. Обычно в этот праздник каждый азербайджанец у себя дома выращивает травку. Травку? Дали, семенисиз де байрам ола. Он говорит, какой же праздник без травки-то? Ну, хотя он прав, если есть травка, это всегда праздник. Сора биз юмурта бояйрых. А потом мы красим яйца. Чего красим? Яйца. А, ну, хотя после травки это нормально. Сора биз юмурта дөйстири. Потом мы разбиваем яйца. Жестокий у вас праздник. Sonra bizde böyle bir oyun var. Anzali. А игра еще есть такая. Anzali. А игра это хорошо, расскажите. Demeli bu oyunu ancak kişiler oynuyor. Demeli bir kişi eğilir. O birisi de kaçarak üstünden atlanmalıdır. Значит так, эту игру играют только мужчины. Значит так, один мужик нагибается, а другой с разбега... Все, хватит! Не надо! Вы мне лучше расскажите, как вам удается 100 раз положить асфальт на одну и ту же улицу. Это еще что? Мой вам совет и вам тоже. Асфальт надо класть зимой, в рабочее время, когда в городе пробки и идет снег. С праздником, дорогие бакинцы! Ахмир Иванов, Азер Мэмэдзаде и Анар Ömerov. Азер Мэмэдзаде дүз 9 илден sonra böyük сәхнеге кайтып, Kayseri Anamoğlu almış piyası. Kia Motors Korporasiyası Koreya'nın en kocaman avtomobil istehsalçısıdır. Şirketin temeli 1944-cü ilde koyulub. Hal-hazırda her il 1,5 milyona yaxın Kia avtomobili istehsal olunur. Yəni, hər 20 saniyədən bir yeni Kia dünyaya gəlir. Korporasiyanın dünya üzrə işçilərinin sayı 40 mindən çoxdur. Kia avtomobilləri dünyanın 172 ölkəsində satılır. O ölkələrdən biri də Azərbaycandır. Bizim ölkəmizdə bu avtomobilləri yerli bazarda fəaliyyətini 2005-ci ildən başlayan Kia Motors Azərbaycan şirkəti təklif edir. Elə bugünkü konsertimizin də baş sponsoru Kia Motors Azərbaycan şirkətidir. Və artıq neçə illərdir ki, Beynəlxalq Sığorta Şirkəti bizim konsertlərimizin daimi sponsorları sırasında. Elə bu il konsertimiz də istisna deyil. Yeri gəlmişkən, Beynəlxalq Sığorta Şirkəti haqqında sizə
Məlumat verim, Beynəlxalq Sığorta Şirkəti 2009-cu ildə ən uğurlu sığorta şirkəti olaraq Uğur 2009 milli mükafatına layiq görülmüşdü. Planet Parniz Bakukovayın teatrı da Beynəlxalq Sığorta Şirkətini ürəkdən təbrik edir sizin alqışlarınızla. Konsertimizi davam etdiririk, əziz tamaşaçılarımız. Hər il olduğu kimi, teatrımız sizə yeni səhnəciklər təqdim edir. Çünki biz yenilikləri sevirik. Bu cür səhnəcikləri fikirləşmək isə o qədər də çətin deyil. Sadəcə ətrafımıza baxsaq kifayətdir. Sizi inandırım ki, gündəlik həyatımızda o qədər maraqlı, gülməli hadisələr baş verir ki, biz bunu vurgulamaya bilməzdik. İndi sizə təqdim edəcəyimiz səhnəcik, hər birinizə çox yaxındır. Çünki hər biriniz gündəlik həyatınızda bu kimi hallardan qarşılaşırsınız. Əgər belə deyilsə, narahat olmağa dəyməz. Yaxın gələcəkdə bu kimi hallarla tez-tez rastlaşacaqsınız. Beləliklə, Planet Parniz Baku Kavain Teatrının səhnəsində yeni nömrə gündəlik həyat. İsə gəlin, gündəlik həyat barəsində daha da ətraflı danışaq. Gündəlik həyatımızı ailəsiz təsəvvür etmək mümkün deyil. Maraqlısı da budur ki, ailə nə qədər mehriban olsa da, gec-tez ər-arvad arasında mübahisə düşməlidir. Xüsusən də televizora baxmaq üstündə. Arvad! Ver pultu bura. Bu gün Real'la Barcelona oynuyor. Ben futbola bakıram. Ne danışırsan? Bugün benim serialımın en maraqlı hissesidir. Ben seriala bakmalıyım. Arvad başa düş. Bugün finaldır. Ben futbola bakmalıyım. Bugün Julio ile Conchita evlenmelidir. Ben seriala bakmalıyım. Salam, hörmətli futbol həvəskarları. Bugün Nou Camp stadionunda Real'la Barcelona sevişəcəklər. Onlar mütləq sevişəcəklər, Conchita. Gonzales, bəs uşağın atası kimdir? Beynəlxalq dərəcəli hakim Pierluigi Collina. Və budur Lionel Messi hücuma keçir, vurmaq istəyir, amma Xavi Alonso onu yıxır. Əclaf, alçaq! Sən bilmirsən ki, o Don Pedro'nun oğludur? Ah! Nə oldu sənə, Juanita? Ah! Sancılarım başladı, mən doğuram. Və budur həkimlər onun köməyinə gəlir. Hələlik isə Barcelona'nın məşqçisi Andri'ni yanına çağırır və ona nəsə deyir. Bura bax, küçə qadını! De görüm, uşağın atası kimdir? Ronaldo yoxsa Kaka? Kaka yoxsa Ronaldo? Görəsən, cərmə zərbəsini kim vuracaq? Mənim üçün fərqi yoxdur. Ay, Frita, axı sən onun nəyinə vurulmuşsan? 11 metrəlik cərmə zərbəsi təyin olunur. Topa Xavi yaxınlaşır. Yaxınlaşma mənə, qışqıracam, polis çağıracam. Aa, sən nəyinirsən? Əllə oyun. Raul əllə oynadı. Hakim ona qırmızı. Alt paltarı sənə çox yaraşır, əziz. Luigi, sən mənə artıq bir saatdir ki öpürsən, bəs deyil. Hakim 4 dəqiqə də əlavə edir. Xavi topu verir Iniesta'ya, Iniesta qaytarır. Axı, sənə dedim bu qədər içmə. Yadındadır dünən mənə dediyin sözlər? Yox. Yadındadır dünənki öpüşməyimiz? Yox. Yadındadır dünənki sevişməyimiz? Yox. Onda gəlin bu anın təkrarına bir də baxaq. Bəli, bu gol idi. Qolumu bırax. Bıraxmayacam. Sən mənə deyəcəksən uşağın atası kimdir? Deyəcəm. Nə vaxt? Düz 2 həftədən sonra Santiago Bernabeu stadionunda. Sağ olun, gələn görüşlərə dək. Ailə mövzusunu davam etdirək. Bildiyiniz kimi, hər bir ailənin təməli ZAKS deyilən bir idarədə qoyulur. Və oranın işçiləri hər gün cürbəcür maraqlı insanlarla rastlaşır. Beləliklə, ZAKS-da əhvalat. Hörmətli Vaqif bəy, siz Səbinə xanımı almağa razısınız? Bəli. Hörmətli Səbinə xanım, siz Vaqif bəyə ərə getməyə razısınız? Bəli. Çox gözəl. Onda zəhmət olmasa imzalarınızı atın. Əla.
İndi şahidlər öz imzalarını atsın. Gözəl. Qanunvericiliyə görə mən sizə ər və arvad elan edirəm. Öpüşə bilərsiniz. Hə, onu yox. Hə, ora yox. Kommunal xidmətləri gündəlik həyatımızın ayrılmaz bir hissəsinə çevrilib. Gündə biri qapımızı döyür. Ay, nə bilim, işıq pulu ver, qaz pulu ver, pul pulu ver. Və hər dəfə də onlar eyni sözləri eşidir. Evdə heç kim yoxdur. Kimdir? İşıq puludur. Evdə heç kim yoxdur. O bala kimdir? Qaz pulu. Evdə heç kim yoxdur. Vay, bu nə işdir? O bala kimdir? Seçki ilə əlaqədar gəlmişəm. Çox gözəl, eşidirəm sizi. İndi isə seçin, işıq pulunu verəcəksiniz, yoxsa qaz pulu? Gündəlik həyatımızda həkimlərsiz də keçinmirik. Həkimlər isə bildiyiniz kimi müxtəlif olur. Kardiyoloq, stomatoloq, nevropatoloq və s. Düşünürəm, ən çətin və məsuliyyətli iş məhz bu həkimdədir. Hə, hər şey yaxşıdır. Hamiləliyiniz əla keçir. 3 aydan sonra sizin oğlunuz olacaq. Slediuşi! Hə, hər şey yaxşıdır. Hamiləliyiniz əla keçir. 2 aydan sonra sizin qızınız olacaq. Slediuşi! Ay insan, sizə nə qədər demək olar axı? Siz hamilə deyilsiniz. Gedin işinizlə məşğul olun da. Bu... Gündəlik həyatımızda biz məşhur kəlmələrlə tez-tez rastlaşırıq. Misal üçün deyirlər, bütün yollar Romaya aparır. Kör kora kör deməsə bağrı çartlayar. Sapyor yalnız bir dəfə səhv edir. İndi görəcəyiniz sapyor isə bu kəlməni heç vaxt eşitməyib. Həyatımızda biz bir çox yerlərdə oluruq. Həmçinin də bərbərin yanında. Onların işləri çox çətindir. Xüsusən də bizim bərbərin. Çünki bugün onun yanına müğənni Arzur Zayev gəlib. Hoş gəlmişsiniz. Sağ olun. Как всегда? So, hazırdır Arzu müəllim, gedə bilərsiniz. Borcum nədir? 10 manat, kaksikda. Çox sağ olun, sağ olun. Ay xala, gəl buradan tükləri yığışdı. Hala, gəl burda. Hala, haradasa var idi, gəl burda. Özünü apardı, buna baxın. Gəlib çatdıq gündəlik həyatımızın ən paqonlu məqamına. Onu da deyim ki, polis bölməsinə düşən hər hansı bir şəxs bu anları heç vaxt unutmaz. Bəzən də bizim polis bölməsinə xarici vətəndaşlar da düşür. Həçəli. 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 Hörmətli xarici vətəndaş, de görün maşını kim oğruyor? Kim oğruyor maşını? I don't understand you. Understand.
Sen elinin maşını kim ağrıyor? I don't understand you. E sen danışacaksan ya yok. Maşını kim ağrıyor? I don't understand you. Reis. He. He bu bizim dili bilmiyor. He. Belki tercümeçi çağırır. Çağır gelir. He buraya gelme. Ben burada. Kaçtı. Salam meleküm. Aleyküm selam. Zahmet olmasa bu harici vatandaştan soruşun görün. Maşını kim ağrıyor? Bu dakika. Hello Mr. John. Who stole the car? I don't know. Okay, yes. Soruşdunuz? Bəli, bəli. Cavab verdiniz? Bəli, bəli. Onda de görün maşını kim ağrıyor? Kim ağrıyor maşını? Aykır. Kim ağrıyor maşını? Vay o pasiyentin halına ki bizim xəstəxanaya düşsün. Hey, dərmanlar pul, şpriç pul, metestra pul, palata pul. O ki qaldı əməliyyata, hər şeyi indi özünüz görəcəksiniz. Skalpel. Doktor, biz onu itiririk. Zaşım. Doktor, biz onu itiririk. Tampon. Doktor, biz onu itiririk. Doktor, biz onu itirdik. Bəli, biz onu itirdik. Amma biz əlimizdən gələni etdik, doktor. Düzdür. Hətta mən sizdən skalpel də istədim. Bəli, mən də sizə skalpeli verdim və dedim ki, doktor, biz onu itiririk. Yadınızdadır mən necə gözəl dedim. Mənə sajim verin. Əlbəttə yadımdadır, doktor. Bəs mən necə gözəl cavab verdim. Doktor, biz onu itiririk. Bəs mən necə gözəl dedim. Mənə tampon verin. Bəs mənim cavabım necə gözəl idi. Doktor, biz onu itiririk. Dəng, dəng. Doktor. Doktor, bəs mən necə gözəl eləyirdim? Dit, dit, dit. Bravo. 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 Gündəlik həyatımız imtihanlarla boldur. Hərə də bu imtihanlardan özünə məxsus qaydada çıxır. Kimi dərsi oxuyur, gedir imtihanı verir. Kimi isə tapşırırlar. Kimsə də pul verir. Beləliklə, dövlət yol polisində imtihan. Salam əleyküm. Əleyküm salam. Mən sürücülük vəsiqəsi üçün imtihan verməyə gəlmişəm. Laf yaxşı, qoy konvertin içinə ver. Yox, Konvert yoxdursa elə belə ver. Siz məni başa düşmədiniz. Ha. Mən çox ağıllı və imtihanları öz biliyimlə vermək istəyirəm. Öz biliyimlə? Bəli. Yaxşı, baxarıq. Gəl bura. Testdir bu. Yox, sən hələ bura bax. Bax. Bu maşının sürücüsü pravanı pulla alıb. O maşının da sürücüsü pravanı pulla alıb. Sual, sən niyə pul vermək istəmirsən? Çünki mən öz biliyimlə imtihanları vermək istəyirəm. Hər şey bilirsən. Bəli, hər şey bilirəm. İndi baxarıq. Buyurun. Bax, indi test bax burada başlayır. Aha. Gördüyün kimi, burada bir yol ayrıcısıdır. Aha. Ortada da bir dənə svetofor var. Minik avtomobili üçün qırmızı ışıq yanır, Aha. avtobus üçün yaşıl ışıq. Aha. Sual, yol kim indi? Bu çox asan. Yol əlbəttə ki, avtobusundur, çünki ona yaşıl ışıq yanır. Dersən, pajarnik çağıraq. Çox səhv cavabdır. Niyə? Çünki yol minik avtomobilindir. Niyə? O da görə ki, onun AA nömrəsi var. Onlar da svetofordan tərəfələr, başa düşürsən də. Aynıdır. Növbəti sual. Gördüyün kimi, bura Bakı Quba trassıdır. Rayon yeridir. Aha. Çox səfalı yerlərdir. Aha. Ağaclığın altında balaca kafeteriya var. Adika sənin stol üstündə gözləyir. Sən yox mənim, gəl buraya. Buradan bir yük avtomobili gəlir, oradan da bir araba çıxır. Aha. Sual. Yol kimindir? Bu çox asan. Tak. Yol əlbəttə ki, arabanındır. Çünki qruzavik sağı buraxmalıdır. Düzdür? Yox, düzdür. Sənin cavabın səhvdir.
yol uzaqdan gələn AA nömrəli avtomobilindir. Gedir nabrana, ye bişməyə. 8 kiloluq heyvan asıblar ağacın altından. İçalat uca hazırdım. Abet vaxtıdır, ağzımın suyu axdı. De görün, bəlkə bir şey verəsən, gecdi öl hələ. Yox, mən hər şey bilirəm və öz biliyimlə imtihanları verəcəm. Axırıncı sual. Verin. Oradan bir AA nömrəli maşın gəlir. Buradan da bir AA nömrəli maşın gəlir. Bu tərəfdən də bir AA nömrəli maşın gəlir. Sual, yol kimindir? Yol hər üç AA nömrəli maşınlarındır. Xeyr, üçü də qələt eləyir. Çünki oradan cənab prezident keçəcək. Başa çıxdı? Tak şto bala sən get. Oxu, yığ, sonra gələrsən. Yaxşı. Hə, ora yox, trast, ora keç bu tərəfə. Yola başlar. Ağalar, yola başlar. Bakı şəhərində avtomobillərin sayı get-gedə artır. Təbii ki, bu da yol qəza hadisələrinin artmasına gətirib çıxarır. Statistikaya görə, Bakı şəhərində hər 5 dəqiqədən bir yol hadisəsi baş verir. 5, 4, 3, 2, 1. Ay cəmat! Avariya! Ay bala, nöşdürmü sən orada? Rədd ol, get məktəbə də. Mama, avariyadır. Həri, onda bax, sonra mənə danışarsan. Ay qonşular, avariyadır. Oğlum, hansı məşin avariya əliyib? 07. Can, can ay bala, 07 nə rəydiydi? Ağ. Yo, mənim oğlum da qırmızıdır, mənə də semiçka verir. Ama nə durmuşsunuz? Həkim çağırın da, ha? Yol verin, ay cəmat, yol verin, mən həkiməm. Tez ol, yol verin, həkimə yol verin. Ay cəmat, yol verin, mən həkiməm, yol verin mənə. Ay cəmat, yol verin, mən həkiməm, yol verin. Ay cəmat, yol verin mənə. Mən həkiməm, yol verin. Hala belə də maşın sürərlər. Hala bəs necə sürərlər, görmürsən palasanı? Hala palasanı dəvəcə zınaka bax da. Hala burada gündəmdə zınak qoyurlar da. Hala o zınakın mənasını bilən var ki, gənə kimi. Hala ona görə cəmat burada 180 adam maşın sürür də. Dövlət yol polisi müfəttişi, zəhmət olmasa ikiniz də maşının sənədlərini verin. Maşın bizim dögül. Bay, bəs siz kimsiniz? Hala biz otində yaşayırıq. Televizor rəisini göstərmirlər, gəlmiş avaraya baxmağa da. Hala sənin burada taksit etdi. Hala bir axı yetdi etdi, mənə deyilsən. Ay nəstəvi, yol verin, ay nəstəvi. Ay cəmat, yol verin, ay nəstəvi. Cənab kapitan, ölən var? Yox. Yaxşı, yaxşı, dağılışın. İmkan verin işləyə də. Ay cəmat, burada ev yanır. Hara gir, ev bu tərəfdə yanır. Hala diyanında simiskov gəlir də. Hala çıxın qabaq getirir. Bugünkü konsertimizin baş sponsoru olan Kia Motors Azərbaycan şirkəti barədə sizə qısa məlumat verim. 2005-ci ildən Cənubi Koreyanın ilk avtomobil istehsalçısı olan Kia Motors Korporasiyasının Azərbaycanda rəsmi distribütoru olaraq fəaliyyətə başlamışdı. Hal-hazırda Bakı şəhərində və Respublikanın rayonlarında yerləşən bir çox Kia salonlarında avtosevərlərə Kia'nın tam model sırası təklif olunur. Picanto, Rio, Cerato, Cerato Coupe, Seat, Optima, Cadenza, Carenz, Carnival, Soul, Sportage, Sorento, Mojave. Bu avtomobillərin arasında hər bir şəxs özünə uyğun modeli seçə bilər. Kia Motors Azərbaycan şirkətinin əsas amili Kia'nın devizi olan heyrətləndirmək bacarığı ilə şüarına əməl edərək, öz müştərilərinə günü-gündən daha yüksək və keyfiyyətli xidmət göstərməklə müştərilərini hər zaman heyrətləndirməkdir. Elə bugünkü konsertimizin də baş sponsoru olan Kia Motors Azərbaycan şirkəti yüz minlərlə insanlara xoş əhval, ruhiyyə və sevinc bəxş etdi. Konsertimizə təşkilatı dəstək verən isə İrəli İctimai Birliyidir.
sevindirici haldır ki, artık neçe illerdir ki, İrəli İctimai Birliği bizimle emektaşlık edir. Buna göre biz onlara öz dərin teşekkürümüzü ve minnettarlığımızı bildiririk. Konsert programımızı devam ettiririk, aziz tamaşaçılarımız. Yaşadığımız dövür müasir texnologiyalar zamanıdır. İş gəlib o yerə çatıb ki, insanların əvəzinə çox şeyi maşınlar edir. Misal üçün, elektron maşınlar hesablayır, paltaruyan maşınlar yuyur, hətta maşınlar insanlarla şahmatda oynayır. Baxmayaraq ki, bizim əvəzimizə çox şeyi maşınlar eləyir, amma biz daha çox üstünlüyü dörd təkərli maşınlara veririk. Yəni, avtomobillərə. Desəm ki, avtomobil bizim hər birimiz həyatımızın ayrılmaz hissəsinə çevrilib, yanılmaram. Fikir verin, maşınımız bir balaca cızılanda düşürük ələyaxa. Bu avtoservis sənin, o avtoservis mənim. Öz övladımız kimi başlayırıq onun nazı ilə oynamağa. Hələ bircə qalıb ki, maşınlarımıza adam kimi də toy eləyək. Sizcə bu fantaziyadır? Yox. Çünki Planet Parnyes Baku, KVN teatrının səhnəsində hər bir fantaziya gerçəkləşir. Beləliklə, səhnəmizdə daha bir yeni nömrə. Maşınların toyu. Axşamınız xeyir, hörmətli cənablar. Bizim bu gözəl Alfa Romeo və Giulietta şadlıq sarayına xoş gəlmisiniz. Bala, kiya, sən xeyrla tamadalıq eləyirsən. Çünki mən hamıdan ağıllıyam. Doğrudan, onda de görüm, elə maşın var ki ya, sənə yolda qoymasın. Var ki ya. Dolamısan hala məni. Yox, deyirəm də, var ki ya. Bir çövbədə bəyimizlə gəlinimizi sizə təqdim eləyim. Gözəl gəlinimiz Toyota xanım. Və təzə bəyimiz Zaporojets qardaş. Ay, man. Sağ ol. Həli. Bir tuş. Adətə görə məclisi bəylə gəlinin valideynləri açır. Ona görə də sözü verirəm Zapı bəyimizin atası Qaz 31 müəllimə. Buyurun. Hörmətli xanımlar və cənablar. Bağışlayın, karbüratorumu təmizləməmişəm. Mən həyatımda 3 dəfə kövrəlmişəm. Birinci dəfə zapı anadan olanda, yaxşı yadımdaydı, qəyət təzə yağın içində idi. İkinci dəfə zapının qluşetilini kəstirəndə. Və üçüncü dəfə bugün. Arzum budur ki, cavanlar qoşa çürüsünlər. Sağ ol. İndi isə söz verilir. Gözəl gəlinimiz Toyota xanımın atası Prado müəllimə. Mənim qızım Toyotanı hamı tanıyır. Çox tərbiyəli qızdır. Qarajdan bayra çıxmır. Yalan deyir, ala pastayanla onu Sumqayıt trasında görürəm. Qızıma söz ola bilməz. Üstündə bir dənə də cızığı yoxdur. Ola belə də yalan ola. Məhlə uşağı Lexus gözümün qabağında 2 dəfə vurub onu. 2 dəfə. Ala, indiki zəmanədə yığdırıb, sonra da loxun birinə soxuşdururlar da. İndi isə sözü verək musiqiyə. Oxuyur estradamızın ulduzu Kamaz Ələskərli. Və elə istəyirəm, bu gözəl badələri də içək bizim bəyimizlə gəlinimizin sağlığına. Bağışda qaqaş, modeli bir də bilmirəm. Kia Rio. Kia Rio baba. Kia Rio baba. Toyda müğənnilərdən sonra kim oxuyacaq? Ooo, Nissan Qasımova və Xammer Qədimova. Afitsant. Ala, 06. Ala, şistorka. Gəl süzdə.
Ha uşaqlar, dünən nəm Lexusla oturub çörəyi yirdi. Zalim oğlu nə qədər içdi? 30 litr. Nə sözüm? Mənə 93-süz. Mənə də biraz 93, biraz da 95. Ha, qatışdırma da. Yenə də içib baqajnikin açarın itirəcəksən. Ha, düz deyir ha. İçəcəksən, axşam da səni evə evakuator aparacaq. Ala, şəhərdə evakuator qalıb ki? Qismətə bax, əvvəllər evakuator mindirirdi. İndi onların özlərini mindilər. İndi isə sözü verək Zafı bəyimizin babası Qaz 21 dayıya. Buyur aşağı. Nə baba, gəl. Hər baba. Salam, əziz qonaqlar. Çox xoşbəxtəm ki, nəvəm Zafı bu gün evlənir. Amma heyf ki, onun nənəsi Pabeda xanım bu günü görmədi. Nəysə, arzu eləyirəm ki, zapçasda olasınız. Ömrünüz limuzin kimi uzun olsun, motorunuz da bir gündə stuk eləsin. Sağ ol, baba. Sağ ol, baba. Sağ ol. Qazirin bir baba. Can. Deyirəm, maşallah, yaxçı qalmışsan, ha. Bagajnikımı qaşıyım. Daha yavaş dal nömrədə düşər. Yaxşı. Mən getdim. Yaxşı yol, aqsaqqal, yaxşı yol. Uşaqlar, Qaz 21 baba motoru xarab olub. İtəliyi köməkləyin, o getsin. O kimdir orada? O bayaqdan 2 dəqiqədən bir ayaq yoluna gedir, gəlir. Tanımadı o? Yox. Volkswagen'dir də, Passat. O Volkswagen'i? Kiçik qardaşını tanıyıram, çox juq uşaqdır ya. Sən elə Tiguanı görməmsən, çox cip uşaqdır. Onlar hamısı cipdir, mən sənə söz deyirəm. Aa, məhlədə nə var, nə yox? Aa, məhlədə, qaqaş, Rusiyyətdən 3 dənə maska gəlib. Yox, şola. Niva, Samara, Lada. Hər dəfə onları görəndə kapotum açıq qalır. Allah, çiy dayanam. Faraları adama lap gəl-gəl deyir. Aa, sakit ol, mənliydi. Dəs sən öl. Ha, sən öl. Duran apardım onu zapravkaya. Vur ki vurasan, vur ki vurasan. Kolunu bax ya lan. Sonra da getdik bizim mokiya. Qəşəhcənə çimdi. Axşam da getdik bizim qaraja. Dubaydan gələn maşın bundan artıq olmaz ki. Kiya məllim, eşq olsun həmşə toylarda. Çox sağ olun. Cəmi Subarular üçün olsun. Ay Kiya məllim, sən bilərsən, bu pul yığan kimdir? Pul yığan kim ola bilər axı? Qayı! Qismətə bax, birinci dəfədir ki, özüm şəxsən qayıya yaxınlaşıb deyirəm ki, yaz, yaz, belə az 500 manat. Çox sağ ol, çox sağ ol, başaq gələn, tezirin, başaq gələn. Maliyyətlər, maliyyətlər gəlin, pul yazdırın, tezirin, durmayın, çıxart, çıxart, çıxart. Rəis nə qədər? 50 manat, düş, tezirin. Yaz rəis 50 manat. Sən də pul çıxart, tezirin. Yaz 50 manat. Sən nə durmuşsan, tezirin, pulu çıxart, gözləyirəm. Rəis, bir dənə danışıyor, nə deyir? Alo, bəli, tanıdım, oldu, baş üstə. Get baba, get kef elə, get kef elə. Tanıdınız, Bentley müəllimiyim. İndi isə sözü verək bəyimizin 07 dostlarına. Biz Zapı qərdəşimizi təbrik edirik. Sağ təkərin olsun cəmi subayların başına. Çürüklərinə baxmayaraq, Zapı qınlı oğlandır. Olsun ki, motoru daldadır. Zapı veçin qabağa gəlir. Yenə də təbrik edirik səni. İndi də icazı versəydiniz, biz bir dənə rəqs eləyərdik. Qəqəş, oradan bir dənə bizim havamızı. Hələ qəqəş, vəbşə saxla. İndi də mənim havamı çal, oynayayım. Ala, bizim havamızı çal. Ala, bu dəqiqə sənə buferinə bir dənə kəllə vuran paduşqalarını açılar. Ha, sən vurarsan? Həri. Ha, sən yağ yiyərsən. Ha, bunun Buick, Buick danışmağına bax, ha. Ustad, sən plonkalarını çıxartaram, vab, şey burda. Dəvək, boşaq yolu, boşaq yolu, bəstirin, boşaq yolu. Məclisimiz davam eləyir, pat presə daş gəlir. Radiatordan yaş gəlir. Ay cəmat, məclisimizə tofaş gəlir. Bye-bye.
Kiya sürmək eşqi düşüb canıma, ksenon faraları sil qadan alım. Avtomat karokka düşüb canıma, mexanikanı sən at qadan alım. Probegim 100 mini ötüb keçibdi, probegim 100 mini ötüb keçibdi. Xoddana bilmirəm mən qadan alım, xoddana bilmirəm mən qadan alım. Bu nə lüxdü düşdüm ana, disklərimi əydim ana. Ay bu nə lüxdü düşdüm ana, disklərimi əydim ana. Kiyaların qüdrətini, kiyaların sürətini mən belə bilməmişdim ana, mən belə bilməmişdim ana. Bütün dünya ən gözəl avtomobil yaratmağa çalışarkən, Kia bu avtomobilləri yaratdı. Kia sizlərə tam fərqli və istənilən zövqə uyğun 15 model təklif edir. Kia Motors, heyrətləndirmək bacarığı ilə. Kia avtomobilləri bütün dünyada çox populyardılar. Bunun çox səbəbləri var. Həm keyfiyyət, həm yüksək təhlükəsizlik, həm də ki, cəlbedici qiymət. Lakin mənim fikrimcə, ən əsas səbəb bu avtomobillərin dizaynıdır. Ekstravagant Soul, Dinamik Cerato, Sambalı Optima və Rahat Sorento, Nəhəng Mojave. Bu avtomobillər özünə məxsus və eyni zamanda Kia brendinə məxsus olduqlarını bildirən mükəmməl dizayna malikdirlər. Axır 3 ildə Kia modelləri bütün dünya üzrə bir çox prestijli dizayn mükafatlarına da layiq görülüblər. Bir sözlə, Kia avtomobilləri seçilən avtomobillərdir. Bunu bizim küçələrdə də seyr etmək olar. Çünki artıq 5 ildir ki, Azərbaycanda Kia Motors Azərbaycan Korporasiyasının rəsmi distribütoru Kia Motors Azərbaycan şirkəti fəaliyyət göstərir. Elə bugünkü konsertimizin də baş sponsoru Kia Motors Azərbaycan şirkətidir. Konsertimizə təşkilatı dəstək verən daha bir qurum haqqında sizə söhbət açmaq istəyirəm. Bu, Ekol şirkətidir. Ekol mühəndislik xidmətləri, Qapalı Səhmdar Cəmiyyəti 2006-cı ildə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin təsisçiliyi ilə Respublikamızda aparılan layihələrlə bağlı yaradılmışdı. Ekol Respublikamızda ekoloji vəziyyətin yaxşılaşdırılması istiqamətində də bir çox iri miqyaslı layihələri həyata keçirilmişdi. Ekologiya ili ilə əlaqədar olaraq, Ekol şirkəti çirklənmiş torpaqların təmizlənməsi və yaşıllaşdırılması sahəsində də bir çox layihələrin icrasına start vermişdi. Planet Parniz Bakuka və inisiatoru Ekol şirkətinə və başda Sultan Əliyevə dərin təşəkkürünü bildirir. Biz isə konsertimizi davam etdiririk, əziz tamaşaçılarımız. Nəhayət, gəldik çıxdıq konsert proqramımızın ən qalmaqallı, ən mübahisəli səhnəciklərindən birinə. Başa düşdüyünüz kimi söhbət parodiyalardan gedir. Sizi inandırım ki, elə bir konsertimiz olmayıb ki, ya əvvəl, ya ondan sonra parodiyalara görə səsküy qalxmasın. Bir müğənni bizdən inciyir, digəri hədəliyir, üçüncüsü isə əksinə təşəkkür edir ki, çox sağ olun ki, məni sayıb parodiya etmişsiniz. Sevindirici haldır ki, bizə təşəkkür edən müğənnilərin sayı çoxluq təşkil edir. Beləliklə, Planet Parniz Baku KVN teatrının səhnəsində yeni parodiyalar 31 dekabr 2010-cu il Azərbaycan Dövlət Televiziyasında Yeni İl Şənliyi. Müzik
Azərbaycan Dövlət Televiziyası öz yeni il proqramı ilə yenə də heç kimi təəccübləndirməyəcək. Bizim sadiq tamaşaçılarımız bilir ki, Azərbaycan Dövlət Televiziyası artıq 40 ildən çoxdur ki, heç kimi təəccübləndirmir. Bu ənəniyə sadiq qalaraq, biz ssenarimizdə 1978 rəqəmini 2010-a dəyişib, yeni il şənliyinə başlayırıq. Artıq 30 ildən çoxdur ki, sosialist əməyi qəhrəmanı, traktorçu Fikrət əmi yeni ili bizimlə qarşılayır. Fikrət əmi, sizin nə arzularınız var? İlk növbədə inkişaf, müasirlik, yenilik, yüksək səviyyə və dinamika gözləyirəm. 2010-cu ildən gözləyirsiniz? Yox, sizin telekanaldan. Fikrət əminin arzusunu bu gecə həyata keçirəcəyik. Belə ki, Azərbaycanın estrada ulduzları dünya şöhrətli müğənnilərlə duet oxuyacaq. İlk qonağımız İngiltərənin məşhur Deep Purple qrupudur. Möhtərəm Deep Purple, birinci sualımız belədir. Do you speak English? Yes, of course. Əziz tamaşaçılar, gördüyünüz kimi İngiltərədə də ingiliscə danışa bilirlər. Qarşılayın. Yeni il gecəmizin ilk dueti Deep Purple və Niyamettin Musayev. Tane yel ayağımda güneş mi senin? Güzel koşaya atılmasaydı koşaya değişmedin. Biz elene neşevimle milyonlar senin. Dünya senin, dünya benim, dünya değişimim. Mən fürsətdən istifadə edib öz fanatlarıma demək istəyirəm ki, mənim yeni e-mail adresim var. Əgər kiminə söz varsa, mənə məktub vasitəsilə yazıb göndərə bilər. Mənim e-mail adı Niyam Ət Din. Yazıb göndərin. Valla, sağ olun. Növbəti qonağımız gömrük işçisidir. Özünüzü təqdim edin. Terminal müəllim. Bizim gömrükçilərimiz 2010-cu ildə vətəndaşları nə ilə sevindirəcək? Çox şeylə. Necə ki, bizim incəsənət xadimlərimiz bayraqlarımızı qaldırır. Necə ki, bizim şərəfli, şanlı idmançılarımız ölkəmizin adını qaldırır. Biz gömrükçilər qərarı aldıq ki, rastamoşkaları qaldıraq. Bu gözəl nailiyyətlə xalqımızı təbrik edirik. Növbəti duetimiz çox maraqlı duetdir. Respublikanın əməkdar artisti İlqar Muradov və Amerikanın rəhmətli artisti
arabu skibi bibi babu skibi bibi barabu skibi bibi barabu skibi bibi barabu I'm a scat man I am Ilgar Şenliğimiz devam eder. Uzun müddettir ki biz yeni ili Respublikanın halk artisti, sevimli aktrisamız Emine Yusuf kızıyla karşılayırız. Söz sizindir Emine Hanım. Bayram ehval ruhiyemizi bir qədər artırın. Yeni il geldi. Yeni dert geldi. Yolkalar alovlandı. Şahta baba ağladı. Qarqız evde kız kaldı. Birden kara qar yağdı. Her yer kara rəng yağdı. Qaranlıq içinde kara bir uşaq baxır kara yolkuya. Ah! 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 Əsli üstümüzdən qapqara külək. Bayramınız mübarək! Bayramınız mübarək! Gördüyünüz kimi Əminə xanım həmişə olduğu kimi bayram əhval ruhiyyəsini bizə bəxş edir. Sizin fikrinizcə bizim bəzi müğənnilərimizdən ən çox əziyyət çəkən nədir? Ən çox əziyyət çəkən ekologiyadır. Çünki həmin bu müğənnilər öz kliplərini təbiətin qoynunda çəkir. Hörmətli Ekol şirkəti, əgər ekologiyamızı təmizləmək istəyirsinizsə, əvvəlcə estradamızdan başlayın. Və proqramımızı yeni bir duetlə davam etdiririk. Rusiyanın məşhur qrupu Lübe və Rəhim Rəhimli. Комбат, бачаня, бачаня, комбат. Düzlən desəm, düzlənərəm, düzərəm, düzərəm, düzlənərəm. Mən səni yolunda quzu kəsərəm, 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 mən kəsərəm. Kambatı görsəm, çiz verərəm, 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 çiz verərəm. Kambatıma mən quzu kəsərəm, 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 mən kəsərəm. Afgan batalyam Afgan batalyam Batalyonlar agonlar bize eşk olsun Gonya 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 Yeni il şənliyimizin növbəti qonağı Əməkdar artist Cavanşir Məmmədovdur. Cavanşir müəllim, ötən il nə ilə yadda qaldı? Mən uzaq bir səfərdən gəlmişəm, qastroldaydım. Konsert hardaydı? Konsert Antarktidadaydı. Konsertə İmperatorun özü də gəlmişdi. Hansı İmperator? İmperatorski pingvin. Cavanşir müəllim, siz hansı xarici müğənni ilə duet oxuyacaqsınız? Oxuyacaqsınız. Mən duet oxuyanda siz hələ duet sözünün mənasını bilmirdiniz. Ümumiyyətlə, ilk duetimizi biz üçümüz oxumuşuq. Mən, Firuzə, bir də Tarkan.
Tarkan'ın mahnılarında ben sizin sesinizi eşitmemişim. Eşitmemsen aç gitar. Muskanı verin. Kaderim püskül belam, yakalarsam. Eşittiniz sesimi? Beli, diapazondan bilinir ki sizin dodaklarınızdır. Neyse ben size öz yeni duetimi takdim etmek istiyorum. Karşılayın, Cavanşir Mehmedov ve Enigma. Cavanşir müəllim, çox çətin duet idi. Siz elə mənim Afrik Simonla duetimi eşitməmişsiniz. Tır tat tat, tır tumba, tır tat tat, tır tumba. Növbəti dueti təqdim edirik. Məşhur İtalyalı müğənni Albano və Elza Seyidcahan. Dedici ta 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 dedici ta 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 ta. Dedici ta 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 dedici ta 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 ta. Sevimlisi Albano və zooparkların sevimlisi Elza Seyidcahan. Növbəti qonağımız hamımızın sevimlisi, gözəl caz ustası, əsl peşəkar, dünya cazının kralı, əfsanəvi Louis Armstrong'un fanatı Cavan Zeynallıdır. Ada ada cumak Louis Armstrong biri. Bip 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 bip. Cavan müəllim, bir dəqiqə, bir dəqiqə. Əziz tamaşaçılar, Azərbaycan Dövlət Televiziyası sizə yeni il hədiyəsi hazırlayıb. Cavan Zeynallı bugün oxumayacaq. Adı onda icazə verin, xəcəbı Azərbaycan narodunu təmrik edin də. Buyurun. Olar? Buyurun, buyurun. Vabşeta Novi Qot bizim bayram deyil. Adı xalqımızın o qədər gözəl bayramları var ki, vot naprimer Pasxa, potom Cen Svitova Valentina, adı Rojdestvo konse koncov. Onda Xaçaniyə Rojdestvo bizə İrandan gəlib, o da bizim bayram deyil. Onda İranski caz çubak biri, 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 biri. Çox sağ olun, Cavan müəllim. Bir dəqiqə trombonu yığışdırın. Növbəti duetin ifaçısı xaricidən olmasa da, xalq mahnılarımızı xaricilər kimi oxuyur. Qarşılayın, Sevda Ələkbərzadə və Lənkəran nənələri. So
gider yara dilim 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 aç hurcunu kes almanı ver yara dilim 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 ay felek zulmüne yandır bunu can dövrü zamandır ki işim ahufa kaldır beni yandırma aman Ay lolo kızıl üzüyü lakladı Ay lolo verdim anam sakladı Kıza sevda, ay... kıza Sen düz okumadın ahi Bak öyle Ay lolo kızıl üzüyü lakladı Ay lolo verdim anam sakladı Ay lolo adama kurban olur Ay lolo kadite sabahladı Yeni ile bir neçe saniye kaldı. Deyirler yeni il gecesi bütün arzular yerine yetir. Arzumuz budur ki 2010. ilde bütün televizör pultlarınız kırılsın ve ekranınız ASTV'den başka hiçbir kanalı göstermesin. Ve sonda çıkış edir Beynalxalq Muğam Festivalının laureatları. İnsanlar kulak asın bize Bir nefer hakkında deyey size Onlarla mektepler o diktirip Festahalalar berpa ettirip Tanıttı bizim muğamı Seçilip ilin adamı Kayhıkeş bir insan UNESCO'nun, İSESCO'nun hoşmeramlı sefiri Heydar Ali Fondu'nun prezidenti Cimnastika Federasyası'nın prezidenti Milli Meclis'in deputatı Azerbaycan Respublikası'nın birinci hanımı Mehriban Hanım Mehriban Hanım Mehriban Hanım Mehriban Hanım Mehriban Hanım Maraqlı bir şey dəfələrlə fikir vermişəm. Həyatda oynayan az yaşlı uşaqlar demək olar ki, avtomobillərə fikir vermirlər. Yalnız onların yanından Kia avtomobilləri keçəndə hamı bir nəfər kimi Kia Motors qışqırmağa başlayır. Mənim fikrimcə bu, markanın əhali arasında olan popülarlığın ən yaxşı göstəricisidir. Onu da dəqiq bilirəm ki, 10-15 ildən sonra Kia avtomobillərinin Azərbaycanda satışı kəskin dərəcədə artacaq və onda indiki az yaşlı uşaqlar Kia Motors Azərbaycan şirkətindən alınan Kia avtomobilləri ilə Azərbaycanımızın hər bir guşəsinə rahat səyahət edə biləcəklər və əlbəttə onda da indi olduğu kimi Kia Motors Azərbaycan şirkəti bizim konsertimizin baş sponsoru olacaq. Və bir daha xatırladıram ki, bizim konsertimizin sponsoru Beynəlxalq Sığorta Şirkətidir. Onu da qeyd edeyim ki, Beynəlxalq Sığorta Şirkəti bizim 4 günlük konsertlərimizin rəsmi sığortaçısıdır. Planet Parniz Bakukova İnisiyatrı təşəkkürünü bildirir Mədəniyyət və Turizm Nazirliyinə. Şəxsən Cənab Əbülfəz Qarayevə, eləcə də Heydər Əliyev Sarayının bütün əməkdaşlarına, başda Cənab Fərhad Babayevə, minnətdarlığımızı bildiririk Space Müstəqil Teleradio şirkətinə, şəxsən onun prezidenti cənab Vaqif Mustafayevə,
Eləcə də informasiya dəstəyinə görə isə Trend Az saytına dərin minnətdarlığımızı bildiririk. Teatrımıza dəstək olan iş adamı Cəlal Paşayevə də xüsusi minnətdarlıq və əlbəttə səhnədə gördüyünüz bu çadırlara görə isə Bravo Trend şirkətinə dərin minnətdarlığımızı bildiririk. Əziz tamaşaçılarımız, bizim bugünkü konsertimizin ərsəyə gəlməsində bir çox mötəbər insanların danılmaz rolu var. Mən xahiş edirəm onlara sizin gürültülü alqışlarınızla təşəkkürümüzü bildirək. Çox sağ olun alqışlarınız üçün və sizə nə qədər yeni səhnəciklər təqdim etsək də, amma indi göstərəcəyimiz nömrə həmişə dəbdədir. Söhbət məhəllədən gedir. Çünki məhəllə bizim hər bir konsertimizin şah səhnəciyidir. Məhəllə və onun qəhrəmanları köhnə olsalar da, amma orada baş verən hadisələr daima yeniləşir. Məhəllənin əbədi sakinləri kimi tanınan Eliş, Roşka, Məzi, Natiq xalq arasında sevilən obrazlara çevriliblər. Hətta bir çoxları onlara fəxri ad da verib. Azərbaycan məhəlləsinin xalq sakinləri. Beləliklə, Planet Parniz Baku KVN teatrının səhnəsində yeni məhəllə çıxış edirlər Azərbaycan məhəlləsinin xalq sakinləri. Əlaçı, qalqma, orada bir dənə toçuqa qaldı. Burada patok var, ala, bax da. Şo, əla, gedə bilərsiniz. Davay. Roşka, inəm axır ki, biz də bir biznes açdıq. Xeyirli olsun, Eliş. Sən üçün olsun. Çox sağ ol, qardaş. Biz danışma da, hə? Ola, sakit ol. Birinci klientimiz gəlir. Salam, Eliş'im. Çadırı kirayə neçə verirsiniz? 15 minə. Xeyir ola belə baha. Xeyir ola belə baha. Xeyr olan yasıdır. Ola çünki bizim palatkamız şəhərdə ən xod gedən yaslar üçündür. Nə olsun, 15 minə də palatka olar. Ola nəşə olmur. Bizim palatkada hər şey var. Obşi zal plus ayrı-ayrı kabinetlər. Obşi zalı başa düşdüm. O kabinetlər nə üçündür? Kabinetlər arvatlar üçündür. Kim super şüvənliyi salmaq istəyirsə, keçir Adelli kabinetə. Sonra Adelli kabinetdə kosmetologumuz da var. Yasta da kosmetolog olar. Ola nəşə olmur, ola. Arvatlar ağlamır yasta. Hə. Sonra tuşları axır, gedirlər kosmetologun yanına. Kosmetolog təzə makyaj düzəldir. Yaxşı, kondisioner var palatkada. Ola kondisioner nədir? Kondisioner, jacuzzi, podogrev brize, LCD monitor. Monitoru nə inirsiniz, Ola sən lap keçmişdə qalmısan, Ola qaqaş, sən adın suçayını qədim də öl, ola. Diyan gör, Ala, qabaqlar yaslarda mərhumun şəkilini xalsanın üstündən asardılar, düzdür. İndi də LCD monitorda mərhumun, deməli, doğulan vaxtdan ölənə qədər şəkillərindən bir dənə klip yığıb göstərəcəyik. Bad muzika. Saxla, saxla, məzələniz sizsiz, vaxtım yoxdur. Sonra nə var orada? Sonra canım sənə düşün, qaqaş, bax, palatkan üstündə vertolotlu plaşatka var. O nə üçündür? Ala yastarda demirlər, yaxından, uzaqdan, gələndən. O vertolotlu plaşatka da uzaqdan gələnlər üçündür. Yaxşı, yeməyə nə verirsiniz? Roşka, menyo. Menyo. 15 cür xalodni, 5 cür qariyaci. Axırda da aşı rəqqasə Məryam çıxardacaq. Məryam, gəl! Ala, bura bax. Mərhumun neçə yaşı var idi? 92, nədir ki? Çıxış, oradan tortun üstünə 92 dənə qaraşan vurarsan. Nə tort? Ola, tort da. Tortu da qoyuruq palatkanın düz ortasına. Qıraqda da bir dənə bar, pivə, kanyak. Başımız xarab olar. Yasta da pivə, kanyak olar. Ala, yasta banan, kivi, ananas olar. Pivə, kanyak olmaz. Ha? Molla kimdir? Molla.
Molla ejdahadır. Bak, dilini tema. Bizim molla, yeni molla 14 müsabiqəsinin qalibidir. Gəldin molla əmi, davayı bir dən göstər. Uzaqdan, yaxından gələnlər. Cəmaət, ağlayan gözləriniz var olsun. Eşk olsun, bravo. Ha, bravo. Get magazin verilişlərinə intervyu ver, gələrsən, davay. Ala, molla əmi. Can. Biz sim soruq olmayız, he? Estağfurullah. Ala, nə estağfurullah? 7 ilə 40-ı soruşuram da, ala. Yaxşı, səhər gələrsiniz, həyətimizdə palatkanı qurarsınız. Necə? Həyətdə? Bəs harada? Ona bir ətəy pul verirsən, he? Palatkanı şəhərimizin mərkəzi küçələrinin birində quraşdırmaq lazımdır. Niyə görə? Ala, o ki palatkanı küçənin ortasında qurmadın, cəmaata əziyyət vermədin, bir dənə probka yaradmadın. Qarğış yiyəsi olmadın. Onda o necə yas olacaq, he? Hə? Yaxşı, götürün pulunuzu, say bir dənə. Siz bir dənə çadıra bu qədər pul verdiniz? Bəli, savabdır da. Savab qazanmaq istəyirsinizsə, aparın o pulu uşaq evinə verin. Bax, bu əsr savabdır. Popçi düz deyir, pulu qaytar mənə görün. Ola, ola, məzi, ola qoy işləyə də neynisə alasən, üzlə kliyət tutmuşdu. Məzi, sən axı ağıllı sözləri axırda deyirsən. Xəstələni verəməmsən, hə? Xəstə sizsiz ki, cəmadı alladırsınız. Ola, alladmasaq işimiz gedər. Sən xəbərin var, Bəhruza arendaya ayda nə qarta pul veririk? Veririk, yox, verirdik. Necə yəni, verirdik? Basın bayrağı, obyekti də boşaldı tez onda. Bəhruz qaqaş, biz... Deyirəm, basın bayrağı. Başqa, məzi, siz gedin, mən təklikdə özüm oyla söhbət eləyərəm. Yaxşı, yaxşı, indi mən sənə hər şeyi başa salaram. Amma söhbət aramıza qalsın, ha. Baş üstə, bir sən bilirsən, bir də mən. Andit. Hala, özüm ölüm. Hə, deyirəm andit. Hala, zavod çörək haqqı. Çatışma, deyirəm andit. Hala, şapşupum zırılsın. Bax, indi inandım. Onda de görək, bizi bu evdən nöz çıxartırsan bayrağı. Yaxşı, deyirəm. Dey. Bax, bu ev, hele belə ev deyil, ha. Neçə gecədir ki, nənəm yuxuma girir. Ola, nənən girməyə yer tapmadın. Hədi, qulaq at da. Nənəm yuxuma girir, mənə deyir ki... Bəhruz, əziz nəvəm, əslində biz çox imkanlı olmuşuq. Sənin ulu baban bəy olub. Onun çoxlu var dövləti, pulu var idi. İnqilab olanda... O bir küp qızılı evimizdə gizlədib. Yadında qalsın, qızıl evimizin... Hə, qızıl evimizin arasındadır. Ola, səndən soruşuram, oradadır qızıllar. Tuvaleti, tuvaleti. Tuvaleti? Da, tuvaleti. Tuvaleti, qırırsa. Vay yaxın, görürsən, görürsən. Nənəm yuxuda qızılın yerilməyə demək istəyəndə, bu çöp payın qızı gəlib məni yuxudan uyatdı da. Bəhruz. Onlar hamısı boş şeydi, sən belə yuxulara inanma. Kim o inanma? U baxır, Ruzika, vse sny sbivayutsa. Qabros deyil. De. Düz deyil. Yuxuda nə görürəm, hamısı çin olur. Demək, bir dəfə yuxuda görürəm ki, dərimi soyunları. Pravilna, a na sleduyşi den k nam prişla nalogovaya. Hələ, ondan sonra... Bir dəfə də yuxuda görürəm ki, bu Ağa Mirzə ilə meyxana deyirəm. O da məni bağladı. Pravilna. A na sleduyşi den nalogovaya zakrıla naş market. Bak, gibiyim. Hələ. Bir dəfə də yuxuda görürəm ki, maral kimi buynuzlarım çıxıb. Eta ya s nalogovay dəqvarilas. Nasıl dayor? Ala, Bəhruz, babilənsiz sözlərdən sonra sən nənənin yuxusuna inanmaq olar. Gedək,
Kızılları aktara. Elini kütçek görme. Davay bas bayra. Bir de buraları yakındırma. Tez ola. Bura bak. Ama hiç kime deme ha. Ala aldı içtim de. Aşağı. Bir daha aldı iç ha. Bir daha aldı iç. Ala Reksaniye çağır bakım. Aşağı. Mahmut kızım. Mahmut. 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 Bu etraf elişe bakıyor. Ağzında söz kalmır da. Deyirəm hələ yaxşı ki ancaq öz məhləmiz bilir ha. Bəhruz. Ha. Televizora bax. Nə var o? Hello. BBC News on air. Gold was found in Bahruz house in Azerbaijan. Our guest, Mr. Elish. Thank you. Really today I found a gold in Bahruz Karaba house. Bahruz السلام عليكم معكم قناة الجزيرة وجدا كثيرا من الذهب في بيت بحروس في باكو ضيوفنا كريم إليش ماذا يخبرنا تفضلوا شكرا أيوة وجدت في البيت بحروس ذهب كثير اليوم وأنا فقر Здравствуйте! В эфире экстренный выпуск новостей. Сегодня президент России Дмитрий Медведев принял Элиша. На встрече был подписан контракт о разработке месторождения золота в доме Бахруза. O boyda kişiye söz vermişik. Haa, ev mənim. Aha. Nənə mənim. Da. Deməli qızıllar da mənim. Sok. Basın bari bir də mənim. Qızıl nə qızıl? Ala, hara gedirsiniz ala? Bəs qızıl? Nə qızıl, Bəhruz hamını qovladı. Dedi bir də evinə heç kimi bıraxmayacaq. Elik, bəs biz indi Bəhruzun evinə necə girək? Biz o kızılları necə götürək? Roşka, bəs bizə indi kim kömək eləyəcək? Mən sizə kömək eləyəcəm. Lati, üzvü görək, qəbrə. Üzvü görək, bir ildi haradaydı? Hal hazırda mən Amerika Universitetində oxuyuram. Ay, wow! Bəli, wow! Necə deyərlər, dünya tarixini öyrənirəm. Uşaqlar, siz təsəvvür edirsiniz, Afrikada belə tayfalar var ki, sivilizasiya gəlib onlara çatmıb. Siz təsəvvür edirsiniz ki, indiyə kimi o tayfalarda bax, nə qaz var. Nə işıq var, nə maşın var, deyirəm ala adamın imkanı olardı. Heç olmasa bir dəfə deyib onlara baxardım, heç olmasa bir gözlə. Ala onları neynirsən? Bakıya qar yağanda nə qaz olur, nə işıq, nə də maşın. Sivilizasiya ölür, olur afrikanski tayfa. Ala, Afrika duyarmışdır, Bakıda təzə nə var, nə yox, hə? Ala, qaqaş, təzə bulvarımız var. Yox ala. Kəsdiyimiz aqlay haqqı. Bax, düzəltiblər, qəşən remont eləyiblər. Hə, lazım. Deyirəm, ondan sonra bulvardakı çüşqa-mışqaları düzəltsəyirlər, ondan yaxşı olar. o günlər uşaqlar nə qədmişdir? Bilvara, sən ala bir dənə növti gəlirdi. Bir dənə növti gəl görəsən də. Dənizdən? Ala, yox, nə dənizdən? Həmən bu çüşqalarda. İlə gəlib 5 mərtəbənin altına çıxmışdı. Məzir, sən azdıram ağa qabandı deyənmək olmadı. Hati, bu yaxınlarda Bakıda yeni metro açdılar. Yox ala. Azadlıq stansiyası. Açılışdan bir ay sonra stansiyanın üstü çökməyə başladı. Doğrudan desən ala, bəs indi nə olacaq? Ala, nə olacaq?
bədbəxtin birini tapacaqlar, bütün günahları atacaqlar onun üstünə, sonra da basacaqlar türməyə. Qismətə bax, azadlığa görə düşəsən türməyə. Nəysə, la, bura bax. Estradamızda təzə nə var nə yox, ha? Ala, estradadır da, qaqaş. Günü gündən oxuyanların sayı artır. Ala, düzdür, qardaşım. Oxumağa bizim qanımızdadır da. Televizor açsan, oxuyurlar. Restorana gəlsən, oxuyurlar. Aldın əməsi, xəstəxana içəsən, ha? Oxuyurlar. Ala, mənim vaynikamatıdır. Vaynikamatıdır da, oxuyurlar, ha? Ha, gəlsən şeyə, qorqayıya, orada vəbşə xorla oxuyurlar. 100 manat! Xorba xor olsun, la! Ha, bəqlar dedin ki, sən tarixi örgənsən. Həli. Güyəndi, sən zor tarixçisən. Həli. Ha, onda gəl bir dənə sənə sual verim. Hey. Nazasipka. Görün, bilirsən ya, yox. Bax, sənə fikrincə, bu vaxtı Hitler öz ordusu ilə Azərbaycana nə şirə bilmədi? Ha? Bilirəm, neş bilmirəm. Çünki bizim tamojna hər bir faşist tankından 5000 pul istəyir. İcazə verin, mən də tarixçiyə bir sual verim. Buyur, qardaşım. Natiq, dünyada ilk neft quyusunu harda qazıblar? Hə, göy bilmirsən, Azərbaycanda da harda ki? Hə. Bilirsən, niyə Azərbaycanda? Yox, qardaşım, onu bilmərəm, yalan danışaram. Çünki bizimkilər əzəldən bəri biri-birinə quyu qazıblar. Qazıblar, ala qazıblar, dedi yadma işte, bir alası ilə de deyirlər, o qızıl məsələsi nədir? Deməli belə, o Bəhruz var ha bizim qonşumuz. O bulvarda gəz ha? Nöyük. Ha? Aysa. Qaroci, Bəhruz yuxuda nənəsini görüb, oh. Ha, nənəsi də yuxuda deyib ki, Bəhruzun ulu babası bəy olur. Po! Bəy, inqilab vaxtı. O bütün qızıllarını bax bu evdə izlədib, yəni Bəhruzun evində. Allah yaxşı. Gedək götürək də qızılları, ala. Ala, bana görürüm, ala. Gedək götürək. İki dənə problem var. Deyil. Birincisi, qızılın dəqiq yerini heç kim bilmir. Bilmir. İkincisi də ki, Bəhruz evə heç kimi buraqmır. Qalmışım belə. Siz heç mərahat olmayın. Biz onun öyünə girici, özdə bicdiyinə. Necə? İndi başa salaram. Getdi. Deməli, va belə. Nəzir? Yəni, sualı var. Bu nədir, Natiq? Deyirəm də, deməli belə. Aha. Cüya mən robotam. Məni akkuratını götürürsünüz, aparasız Bəhruz gülə. Sonra? Bəhruzə də deyirsiniz ki, Yaponiyada ona bomba binən robot göndəriblər hədiyə. Əla, ideyədir. Əl iş qaldır, qaldır yavaş-yavaş. Kantabat elə, kantabat elə. Bir dəqiqə. Ha, ya. Bura bak, birdən nəsə alınmasa? La, alınmasa gəlməz, pasat elə. Göy birinci dəfə deyək. Həri, Bəhrun. Nə də? Deməl, sən mən evmə yaxın durmuyun. Ala, evvi neynirik? Sən Yaponiyadan pasılka gəlin. Özdə robotdur. Robotu neynirəm, hə? Ha, robotdur, hə? Evdəki işlərində sənə kömək eləyər, həri. Sən robotsan? Bəli, mən robotam. Mən hər şeyi bacarıram. Hə? Onda ki, evləyə yığışdır. Yığışdırmıram. Başa düşmədmi? Gəl onda patarları yu. Yumuram. Heç olmasa gəl yemək pişir də. Pişirmirəm. Niyə eləmirsən ki? Çünki mən robotam, çımo deyiləm, ha-ha-ha! Bak, Ruzi! Ha? Ya kupayız, idi məni kisələ. Mən kisələyərəm, mən kisələyərəm! Yağılsan, ha? Ardadım deyə, qala, ha? Lomka elədin, lomka elədin. Ha? Robot, kəsələ bir dənə sirr atın. Demək, bax bu, mənim evimdə. Yuxuda nənəm mənə deyib ki,
Bu mənim evimdə qızıl var. Allah nənəvi rəhmət eləsin. Amma rəhmətli qızının dəyək yerində deməyib ha. Görba gör olsun. Ağzının daşında fikir ver ha. Sən ölməyəsən sən bir dənə atla yuxarı təpik qaça qaça qoyaraq. Salam əleyküm. Bəhruz müəllim evi buradır. Bəli, eşidirəm. Biz poliklinikadan gəlmişik. Biz bu saat bütün hamıya donuz qripinə qarşı iynə vururuq. Ona görə icazə verirsə, keçək sizin evə. Bir dəqiqə dayan, dayan gör, dayan, dayan. İynə vursan burada, bura evdə nə işin var, sən? Doktor Məzahir. Bəli. Zəhmət olmasa inyeksiyanı verin mənə. Buyurun, professor. Yavaş bura. Şu, iki saat çörək yemin və tuvalətə gedmin. Ala, eniş, o neydi, ala vurdun onu? Ala, məzi apotekdən yuxu dərmanı alıb, patologu iki dağıdan sonra yatacaq. Eniş, ala bir dağa. Eniş, yadımdan çıxdı, yediyim. Apotekdə yuxu dərmanı yox idi. Hanalsa? Onun yerinə Viagra aldım. Nə? Viagra! Uşaq lan, qapıda niyə deyəmiz sən keçin evə? Çox sağ olun, Bəhruz müəllim, bizim işimiz var. Sən öl inciyərəm ha, bu gecə hamınız bizdəsiz. Bizi nə edirsiniz? Gül kimi robotumuz var. Vagino! Aa, Məzi. Bir dənə iş tapışırmaq olmur, sənə, Ola, sakit olun. Maria, idi kamni! Ну, подожди, Бахрузик. Я на 5 минут к соседке забегу и вернусь, козлик мой. Eşitdiniz? Ha, bir iş dəqiqə. Ola, davay. Roşka, açırı çəndi. Tez giyin bunları. Davay, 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 davay. Bu nə gəl, ola? Bunu giy. Güya sən Maria-san, başa düşdün? Ola, sənin başın xarab olur, ben Maria'nın sesiyle danışa bilərəm. Ola, qaqaş, problem yox diye. Sən ağzı var sizəysən, mən Maria'nın yerinə danışaram. Bura bak. Bak, Ruzik, yapırışla. Yapılara da bura. Rəst elə ala bunları. Ola, ola, getdi. Ola, ola, getdi. Ola, bak, Ruzik, getdi tam zapropasti. Qaqara şaşta tıpırışla, Maria. А то я возбужанился! Мария, а где твои эти? Что эти? Ну, эти! А, я отдала их Мези! Что? Ничего, ничего! Давай лучше пойдем искать золото. Пойдем, но сперва в спальню. Ну, если ты так хочешь, пойдем. Пойдем, я хочу ребенка. Он тоже хочет. Он да на ребенка хочу. Тогда пойдем быстро. А почему ты не идешь? Ну, возьми меня на руки. Арбатым деньги. Убери руки, я хочу тебя целовать. Целуй меня, мой сладкий, целуй. Ай, бейли, чеки, сегер, я сюда пишу на. Рожка, Элиш, чопой чахлар. Сізе демсем, чи кызыл мәлимди, мәлим. Hava da qaralır. Deyirəm, bəlkə qızılları sabah axtaraq, hə? Şalasa mı lazımdır? Ağlıma bir daha bomba ideyə gəlir. Tez gidin bunları. Bu nə yox? Güyü ki, süz kabussuz. Yəni, prividəni. Ala, nati düz deyirlə. Giyinirik bunları. Keçirik Bəhruz gilin evinə. Ha, süz deyir. Qorxuduruq Bəhruzu. Bəhruzun ürəyi gedir.
Biz de keçirik evə. Şu, əla fikirdir, eləş. Bir dənə məşq eləyək. Qorxdum, ala yavaş. Qorx, çala görə. Getdi, eləş. Bəhruz. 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 Мария, иди посмотри, кто это ночью к нам пришел. Кто там? Ала, сіз не фарсу шахс, ала. Не Эльвизден, не да Эльвизден бір шахс. Ала, görmedin не гүнде иди? Нафи, гагаш. Дейрем, бәлке. Ала, азым да, бәлке. Мен бейрем, не иреме лазым. Çıkış anı çıkış. Çıkış. Tezge bura. Gör ne deyirse konkret ele almışsın. Çıkış sen bu avaralı fersizlere kulağı asma. Sen mene kulağı as. Demeli gelsen Bəhruz gire. Deyirsen ki sen güya, güya. Jack'in reisisin. Girirsen Bəhruz gün öyüne. Çıxardırsan remont adına onu. Məliyə. Başa işte. Biz de bu moment uşağlarına girir onun öyüne. Başa işte ne var? Davay tezler. Davay biz de gel. Bəhruz müəllim. Vaxt azdır. Bəhruz müəllim. Geldim, geldim. Ne davşan? Eviniz qaza vəziyyətindədir. Ha. Təcili təmir etmək lazımdır. Ona görə də evi tez boşaldım. Sən kimsən ki? Mən sizin Jekin yeni rəisiyəm. Uşaqlar nə vaxta vəziyyət keçib, hə? Bu böhlərin işidir. Mən elə gəlir ki, indiki zamanədə vəzifədə ancaq uşaqlar olmalıdır. Çünki uşaqlar böyüklərdən daha yaxşıdır. Niyə? Fikir verin. Verək. Balaca uşaq kresloya oturanda ona deyilsən düşür. Böyük məmur kresloya oturanda onu oradan düşürtmək olmur. Qəbul, sonra? Uşaq yeyəndə nə yeyir? Kaşa, kreçka, su. Böyük yeyəndə nə yeyir? Asfalt çəkir, yeyir. Körpü tikir, yeyir. Düzdür, düzdür. Və sonra de görək. Uşaq kukla ilə oynayır. Orasına, burasına baxır. Sonra tullayır. Böyük isə kukla ilə oynayır. Orasına, burasına baxır. Sonra ona sponsorluq edir. Sonra həmin kukla olur müğənni. Sən dahi sənə, dahi sənə, de görək. Ardına qulaq as. Aha. Uşaq şaxta babaya nağıl danışır. Ondan hədiyə alır. Böyük isə bir dənə nağıl danışır. Sonra deputat olur. Öpürəni. De görək sonra. Və sonda. Aha. Uşaq bağçaya gələndə oyuncaqlarla oynayır. Böyük isə vəzifəyə gələndə insanların həyatı ilə oynayır. Lap yaxşı. İndi də sən get oyuncaqlarla oyna. Bir də böyük, böyük danışma ha. Sən də ha. Uşaq danışma. Nə deyirəm? Çıxış. Sən dedilər ki, get onun başını qat. Demədilər ki, get başına ağıl qoy. Bas bayra sən də. Ola biz bu Bəhruzun evinə necə girək, hə? Ola biz bu qızılları necə götürək? Bəli, hən atıq mənim. Buradayam, narahat olayım, gəlib çatmışam. O, İsrafil, xeyr ola, hara çatmışsan, bunlar kimdir? Ay, Qusad, mən sənə hələ şey başa salacam, deməli belə, Natiq müəllim bu qızıl məsələsi mənə danışır. Biz də indi burada Bəhruzun başını qatmaq üçün güya bir dənə Hint filmi çəkəcəyik. Hint filmi? Haa, Hint filmi. Ola, biz ara, Hint filmi hara? Ala, narahat olmayın, hər şey hazırdır. Uşaqlar, keçdiniz yerimizə, cəld, hamı tutsun yerlərini. Sən də Bəhruzu çağır, tez. Yaxşı, Bəhruz. Tez gəl bura, məhlədə Hint filmi çəkirlər. Nə yoxsa, ölmürəmə, hiç günə onlar üçün. Tak, gəl bura, bir dənə problem var. Nə? Dublyaj. Ola, dublyajı mən özüm eləyərəm. Yox, çola, doğrudan. Dublyaj budur. Hə, ola, bəs Eliş anayın. Eliş? Hə. Eliş gedib
yiyib içməyə. İçməyə? Ha, ci, ha, mənə şərab pivə. Həri, mən eşşək kimi içmişəm. Həri, mən pivə ilə araq qatmışam. Həri, sabah paxmeldən mənim başım patlayacaq. Həri, mən içmişəm. Libey, deyib o qaspadin braqanza. Откуда? Откуда у тебя этот шапшуп? Я родился с этим шапшупом. Но я тоже родился с этим шапшупом. Брат! Брат два! А где Радха, братха? Радху злой Абдулла увез в сауну! Пойте ли мне песню? Нет, я не буду петь. Пой, Джимми! Пой, Джимми! Пой! Надира лаво! Пой, Джимми! Пой! Але маэстро пошел шуметь, мне какаш! Тупой, Джимми! Тупой! Ты должен петь! А-а-а! Но я не умею петь! Ну и что? Манаф Агаев тоже не умеет петь, но он же поет! Даже мне танцор диско! Смотри, смотри, учись, как надо танцевать. Держи и поехали. Yaxşı yadıma saldınız. Bu gecə nənəm yenə yuxuma girmişdi. Yox, hala. Hə. Qızılın dəqiq yerini dedi. Ha! Haradadır qızıllar? Qızıl, sən demə, mənim bu evimdə yox. Şuşadakı evimdədir. Yox, əşi. Hə. Ay, cəmat, gəlin bura. Qızılın dəqiq yeri tapıldı. Qızıl, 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 qızıl. Hamımız gedirik Şuşaya! Ulan, əzi, gəl də, hə? Yox, uşaqlar.
Mən getmirəm. Niyə? Siz nə edirsiniz, ay cəmat? Çaşmısınız? Siz yalnız qızıla görə Şuşaya getmək istəyirsiniz. Yəni, qızıl olmasaydı, Şuşaya da düşmürdü. Ayıb olsun sizə. Tutaq ki, orada qızıl var. Amma bilin ki, əsir qızıl Şuşanın özüdür. Təəssüflər olsun ki, indi biz bu qızılın parıltısına həsrətik. Mənə diqqətlə qulaq asın. Bu qızılı axtarmaq yox. Nəyin bahasına olursa olsun, qaytarmaq lazımdır, qaytarmaq. İnşallah, məzi düz deyir də. Məzi, amma tək qızıl uşamızı yox. Böyük xəzinəmiz olan Qarabağı qaytarmalıyıq. Eşidirsiniz, qaytarmalı yox. Respublikamızın əməkdar artisti Elçin Həmidov. Cabir İmanov. Məcid Hüseynov. Anar Ömərov. Ələkbər Əliyev Mükəllim Həsənov Marina Litvinenka Ramil Əliyev Təranə Əliyeva İbrahim Bəhramzadə Qoşqaz Növlayev Zamik İbrahimov Planet Farnius Fakultabeyi Teatrının gənc aktorları Şən Nar Yumur Kubakının qalibləri və iştirakçıları Musiqi rəhbəri Mehman Kerimov Respublikanın əməkdar artisti Əkbər Əlizadə Azər Məmmədzadə Bəhram Bazırzadə Və Planet Karniz Baku TVN Teatrının bədii rəhbəri və rejissoru Tahir İmanov Cabir qızı İmanova. Cabir gəl bura. Əziz dostlar, birinci dəfədir görürəm ki, zalı heç kəs tərk etmir, axıra kimi oturub baxır.
Hörmətli xanımlar və cənablar, əlbəttə ki, mənim axırda ənənəvi çıxışım olacaq. Amma öncə mən teatrımızı daima dəstəkləyən gözəl insan, AST Şirkətlər Qrupunun prezidenti cənab Telman İsmayılova dərin minnətdarlığımı bildirmək istəyirəm. Mən bir gözəl insanı da yada salmaq istəyirəm. O insandır ki, bizim teatrımızı yaradıb. Allah ona qəni-qəni rəhmət eləsin. Gözəl insan, Aqil müəllim Paşayevi yada salmaq istəyirəm. Əziz dostlar, ümid edirəm ki, konsertimiz xoşunuza gəldi. Amma nəzərə alsaq ki, insanların sayı qədər fikirlər var. Belə qənaətə gəlmək olar ki, bəzilərinin nəsə xoşuna gəlmədi. Bu, təbiidir. Elə mən də çıxışımda xoşuma gəlməyən bəzi məqamlara toxunmaq istəyirəm. İlk növbədə mənim yalandan xoşum gəlmir. Çünki yalan üstündə qurulan münasibət bünövrəsiz evə bənziyir və gec-tez o söküləcək. Mənim tərbiyəsizlikdən xoşum gəlmir. Görəndə ki, bəzi insanlar cəmaat arasında söyüş söyür, yediyini, içdiyini yerə atır, özündən böyüyə sən deyə müraciət edir. Başa düşürəm ki, bununla onlar qədim mədəniyyət ənənəsi olan xalqımızın adına ləkə salırlar. Mənim rüşvət alan insanlardan xoşum gəlmir. Çünki düşməndən çox məhz onlar xalqımıza böyük zərbə vurur. Mənim paxıl insanlardan xoşum gəlmir. Çünki paxıl insanlara görə ölkəmizin layiqli övladları qabağa gedə bilmir. Mənim yeraz sözündən xoşum gəlmir. Çünki bu sözü istifadə edən insan nəinki millətimizi parçalayır, hətta qədim Azərbaycan torpağına sonradan gələn ermənilərin dövlətçiliyini tanıyır. Və sonda, mənim bədbin insanlardan xoşum gəlmir. Çünki bədbin insanlar Azərbaycanın gələcəyinə və Qarabağın qaytarılmasına inanmayaraq sanki məni təqqir edir. Gəlin, əsl vətənpərvər olaq. Vətənpərvərliyimizi sözlə yox, əməllərimizlə sübut edək. Necə ki, bunu gözəl insan, mərhum Afiyyətdin Cəlilov sübut etmişdir. Əsl vətənpərvər. Və öz vətənpərvərliyimizlə Ali Baş Komandan cənab İlham Əliyevə Azərbaycanın ərazi bütövlüyü bərpa olunmasında dayaq olaq. Bizim bir vətənimiz, bir İlhamımız var. Ağ-qara dünyanın öz qanunları var. Pisi yaxşıdan seçə, yad xoş olar. Ağ-qara dünyanın çoxlu yolları var. Çalış bu yollardan düzünü axtar. Bu dünya fani bir dünyadır. Bu dünya gözəl bir dünya. Bu dünya gözəl bir dünyadır. Bu dünya fani bir dünyadır. Çalış bu həyatı, vicdanla sən yaşa. Kişi kimi həyatını vur başa. Mərd ol ki, namərdlər səndən qorxub qaçsın. Tezliklə torpaqlar geri qayıtsın. Vətənin layiqli oğlu ol. Vətənin layiqli qızı. Vətənin layiqli qızı ol. Vətənin layiqli oğlu. Yaşa, yaşa Azərbaycan.